Ailə qurmaq üçün yaxşıya doğru verilişinə üst tutan 70 yaşlı Yusif kişi. Onun bu addımı atmağa nə vadar edib? 15 yaşında Türkmenistan'a satılan Liya ilə bağlı Gürcüstandan hansı xəbər gələcək? 39 il sonra qadın doğmalarına qovuşacaq mı? Verilişin sonunda Turalla bağlı üzə çıxan yeni fakt. Bəsti xanım doğurdan mı hər üç oğlanı övladlığa götürüb? İllərdir sənədsiz, zirzəmidə yaşayan Kamalı hansı sürpriz gözləyir? Onun atası tapıldı, yoxsa Seyid xanım polisə aparıldı? Qadının başına nələr gəlib? O hardadır? Bütün bunlar birazdan İlham Mirzəyevin təqdimatında, yaxşıya doğru verilişində. Qeyd etmək istəyirəm ki, sponsorumuz 30 ildir Azərbaycanda çay sevənləri sevindirən Beta çaylarının yeni növləri var. Beta Fruity Alma, Beta Healthy Collection Nane Limon, Beta Healthy Collection Ada Çayı və Beta Wife Collection Beyaz Çay növləri artıq sizə təqdim olunub. Beta çayları keyfiyyətli seçənlərin seçimidir. Azərbaycanda əgər kimin evində beta çayı yoxdursa, özündən küsün. Kimin evində beta çayı varsa, xəstəliklərdən uzaq olacaqsınız inşallah. Vaxtınız xeyir olsun, dəyərli izləyicilər və hörmətli qonaqlar, ekspertlər, hamınız xoş gəlmişsiniz və hamınızı xoş gördük və bildiyiniz kimi artıq Yaxşıya Doğru proqramı həftənin 5 günü, 1-ci günündən 5-ci günə kimi 14.45-də yayımlanacaq. Yəni, verilişimizin vaxtı dəyişilib, artıq bizi başqa vaxta gözləyənlər indən belə, bugündən sonra, bugündən etibarən 14.45-də Yaxşıya Doğru 3 gündür zaten anonslarda da izləyirsiniz. Bugündən sonra, bugündən başlayaraq 14.45-də, yəni 3-ə 15 dəqiqə qalmış hamınızın evinizin qonaqlarıyıq. Allah hamınızın evinizi ruzulu, bərəkətli, qonaqlı qaral eləsin. Və buradan da hamınıza müraciət edirəm ki, Yaxşıya Doğru proqramına baxın. Çünki bizimlə olun, biz sizə yaxınıq, siz də bizə yaxın olun. Biz sizə güvənirik, siz də bizə güvənin. Azərbaycanın hansı bölgələrində olursunuzsa olun. Problemləriniz varsa, evinizə münaqişələr varsa və hər şeyin yaxşıya doğru getməyini istəyirsinizsə, bizim bir dosta ehtiyacınız varsa, biz buradayıq. Siz bizimlə əlaqə saxlayın. 055-254-51-04 nömrəli telefonla birbaşa bizimlə əlaqə saxlayın və bizim əməkdaşlarımız sizin hər birinizin evində ola bilər. Bizim ekspertlərimiz Peyman Sadıqov, Xalq Xəbər Az İnformasiya Agentliyinin baş redaktoru. Xoş gəlmisiniz. Esmira Rəhimova, əməkdar müəllim. Xoş gəlmisiniz. Və Sultan Nadirsoy, əməkdar müəllim. Sultan bəy, xoş gəlmisiniz. Sizi çox sevirəm. Sizdən sonra mənə o qədər Instagram hesabıma gözəl mesajlar gəlib ki, bu adam Naxçıvanda çox aqsaqqal sözünü demiş, illərcə əmək vermiş və şagirdlər getirmiş. Bugünə qədər də bu kişinin heç vaxt deyil biz ağlamağını, göz yaşını görməmişdir. İlham müəllim, nə inədiniz o kişini ağlattınız? Valla məndə günah yoxdur. Nadir müəllimin özünün, Sultan müəllimin özünün ürəyi yumşaqdır və onun çəkdiyi o həyatda gördükləri burada elə şeylər, elə hallar yaşanır ki, insan gərək daşdan ola, dəmirdən ola. Onun üçün də Sultan müəllim, sizi mən çox sevirəm və hamınız mən üçün ayrı-ayrılıqda əzizsiniz. Yaxşı ki, varsınız. Allah razı olsun. Bir kitab mesajda qaldı stonumun üstündə. Bir kitabdır. Mən sədərək deyəndə onu gətirirdim sizə, yadımdan çıxıb qaldı stonumun üstündə. Yoxdur, gələn dəfə gətirərsiniz. Gələn dəfə gətirəcəm. Onu da mənə laf yaxşı tanıyarsınız. Sizi artıq tanıyırıq və bu günləri də bu verilişdə iki əməkdar müəllimin olmağı bu ən böyük səviyyədir. Çünki niyə görə bu günləri
Elə ekspertlər var ki, 5 dənə ər dəyişib gəlir oturur ekspertdən, ailədən danışır. Nə bilim, 5 dənə təbii insanın həyatında hər bir şey gələ bilər. Ailə həyatı alınmaya bilər, bir neçə dəfə ailə qura bilər. Amma düzgün həyat dərsi yaşanmalıdır. Və sizin iki əməkdar müəllimin burada olmağı bir daha bir nəsihətlər verməyi, bizim də həyat yolunu bölüşməyi bizim üçün ən böyük uğurdur. Və Vəfa Vəliyeva, Demokratik Gənclər İctimai Birliyinin direktoru. Xoş gəlmişsiniz Vəfa xanım. Qoşuldunuz bizə, təşəkkür edirik gəldiyiniz üçün, var olasın. Mən bir iştirakçımız, müraciətçimiz haqqında danışmaq istəyirəm. Günlərdir burada onun həyat hekayəsini dinlədik, Cahangir. Cahangir bugün yenidən studiyamızdadır. O nə üçün gəlib, bu dəfə nəyə görə bizə müraciət edir və nəyə görə bizə üz tutub, bu haqda sonra danışacaq. Cahangir, narahat olma, sənin mövzuna qayıdacaq, görük istədiyin nədir. Həftələrdir burada müzakirələrə səbəb olan Kamal var idi. Kamal da bugün studiyamızdadır. Yəni, bilirsiniz ki, Kamalın anasını da gətizirmişdi bura, amma alınmadı. Kamalla bağlı məlumatlarımız olacaq. Kamal nə üçün burada gəlib, bununla da bağlı birazdan danışacaq. Tural da buradadır. Turalı xatırlayırsınız ki, keçən cümə günü verilişin sonunda Turalla bağlı yeni şok bir fakt ortalığa çıxdı. İddia olundu ki, onun hər üç qardaşı ailədə olan hər üç evlad internat məktəbindən götürülüblər. Amma digər ikisi ailədə qalsa da ikisini də internat məktəbinə qoyublar. Bu haqda da danışacaq, araşdırmalarımız davam edir, yeni faktlarımız var. Hamısı o faktları ortaya tökəcək, diqqətiniz bizdə olsun. Və cümə günü Yusif kişi qonağımız idi və bugün də buradadır. Və verilişin sonunda Yusif kişi gəlişinin məramını bildirdi ki, niyə gəlib, bizə niyə üst tutub. Amma bəzi ekspertlərimiz cümə günü qonağımız olmadığına görə bugün Yusif kişi ilə yenidən söhbətimizi davam edəcəyik. Bəli, Yusif kişi, götürün mikrofonu zəhmət olmasa, yaxın tutun. Gəlin, ta başdan başlayaq. Doğulduğunuz Naxçıvan torpağından başlayaq. Onu Nisa'da demişəm. Onu keçən dəfə dediniz, bizim ekspertlərimiz burada yox idi. Amma qısa bir şəkildə üstündən gedin. Yəni, bilinsin ki, harada doğulmuşsun? Naxçıvan Respublikasının Babəkir rayonunun Cəhri kəndində anadan olmuşam. Atam veteran olubdur, harbi veteranı. Qoy bunu deyim, Yusif kişi. Bəli. Mən ekspertlərimizə bildirmək istəyirəm ki, və əziz tamaşaçılarımıza da xatırlatmaq istəyirəm ki, Yusif kişi niyə bizə gəlib, bax, niyə bizə üst tutub? Yusif kişi ailə qurmaq istəyir. Ailəli olub, 5 evladı var, hər şey gözəldir, evladları da yerbəyer eləyib. Amma xanımını 9 il bundan öncə itirib. Düz deyirəm də Yusif kişi. Bəli, bəli. Amma Yusif kişinin özünün evi də var, eşiyi də var, həyatı da var, bacası da var, bağı da var, baxçası da var. Amma bir kişi heç nədən yox. Arvadı xanımından yetim qalır. Yusif kişi də Allah canını sağ eləsin, evlatların yerbə yerilib, amma yetimdir. Çünki Yusif kişi bu günləri ayağı yer tutur. Ağzı söz tutur. Evində nəsə eləmək üçün Yusif kişinin qabağına bir çay qoyan lazımdır. Yusif kişiyə bir həmdərd olmaq lazımdır. Həmdərd olan insan lazımdır. Amma gəlin Yusif kişinin öz dilindən eşidək. Bugünə qədər keçdiyi həyatla tanış olaq. Ondan sonra öz qiymətimizi verək. Onu da deyim ki, Yusif kişi çox keçmə-keçli bir uşaqlıq həyatı yaşayıb. Çox, çox. Heç o uşaqlığından yarımayıb. Çox çətinliklər çəkib. Buyur, danış. Məktəb görməmişəm. Məktəb görməmişəm. Mikrofon. Uşaqlıqda ailə böyük olduğuna görə
Atam cemaatın malını aparıb otarırdı. Bizi de alırdı yanına, köməkçi kimində. Mən məktəbizi görməmişəm. Məktəb nədir, oxumamışam. Gecədə adım gecə məktəbində adım gedib, orada mənə asistan veriblər. Mən nə yaxşı oxuya bilirəm, nə üzündən, nə də kitabı oxuya bilmirəm. Siz ibtidai məktəbi də bitirməmisiniz? Yox, bitirmişəm, belə adım... Belə kağızda, yəni, adı gedib. Hərfləri öyrənmək üçün məktəbə getmişsiniz də yəqin, 4 illik, əvvəllər 3 illik yoxdur. Deyirəm ki, getmişəm. Ailədə 10 uşaq olublar, 10. Bilirəm, mən... Öcək ana böyüdüm. Övəy ana deyil, o övəy ana deyil. Yox. O bizi böyüdüb ki, başa çatdırıb, görünün, mən ona övəy ana deməm ax. Mənim 4 qardaşım o arvaddandı, 6 uşaq olandan. 2 qızı var, 4 oğlu. 3 qardaş bizik, bir bacı da bizik. 10 uşaqdır. 10 uşaq. 10 uşaq bir yerdə böyümüşük. Gör o qadın nə qədər bunlara yaxşı baxıb ki, Yusif kişi bugünə qədər yox, o dünyası dəyişsə də ona ögey ana deməyə həya edir. Yox, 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 onu demənəm. Allah ona qanı qanı rəhmət eləsin. Rəhmətli atanızın adı nə idi? Məhəmməd Ali. Allah rəhmət eləsin. Hə, Allah ölən nəvza rəhmət eləsin. Bir qollu idi də, bir qolu yox idi. Müharibədən bir qollu gəlmişdi, bir iş görə bilmirdi, aydı otub içə bilmirdi o adam. Özünüzün anası rəhmətə getmişdi, ona görə evləndi. Mənim anam 4 uşaqdan sonra rəhmətə gedib, bu bir arvadından qalıb. Ona qədər ikisini də bir yerdə saxlayıb. Anası rəhmətə gedincə bir arvad da alıb onun üstünə. Hə. Yəni iki arvad bir yerdə qalıb, yaşayıb. Bir evdə qalıblar. Yəni, o arvaddan da olan uşaqlar, bu arvaddan da olan uşaqlar bir yerdə böyüyür. Sizin isə 4 evladınız var idi, deyəsən, dediniz. Mənim öz evladım 5-dir. 5 evladınız var. 2 oğlandı, 3 qız. 3 qız varınızdır. Hamısı yer bəy yer eləmişsiniz? Hamısı. Ay, sağ olun. İndi Yusif kişi, sizə bir söz, mikrofonu biraz ortadan tutun. Yox, əli yüzü ortadan. Ay, sağ olun, yaxın tutun. Yusif kişi, yəqin ki, efirdən sizin evlatlarınız gördü ki, bura gəlmişsiniz. Bəli. Bax, mən görürəm ki, siz çox düzgün danışan insansınız. Mənim əqidəm, əqidəm odur. Yox, yox, üz-üzdən gör ki, mənə demək lazımdır. Sağ ol. Görünən dağa bələdçi lazımdır. Sağ ol, sağ ol. Yusif kişi, açıq etiraf edin, bizim birinci verilişdən sonra sizə evlatlarınız tərəfindən təzyiq olundu mu, niyə oradır? Yox. Onu deyim də. Hə, deyin. Buradakı oğlum. Bura zəng eləyib. Aha. Oradan deyiblər ki, niyə çıxıb, çıxmayaydı, gələydi bura, burada biz özümüz evləndirərdik. Dedim, evləndirən 9 ildir, mən yetim tək qalıram. 22 metr binanın uzunudur, 2 mərtəbə, tək qalıram. 17 sot həyətim var, bu həyətdə tək qalıram. Amma mənə elə gəlir ki, Yusif kişi, mənə elə gəlir ki, əziyyət çəkmişsiniz, inanıram, əziyyətlə böyütmüşsünüz evlatlarınızı da. Amma mənə elə gəlir ki, o 5 evladı da oturub məsləhət eləyib bura çıxmaq lazım idi. Bu mənim subyektiv fikrimdir. Çünki onların da, bilirsiniz nəyə görə? Çünki mən... Yusif kişinin məsləhət alan yaşı deyilim, məsləhət verən yaşıdır. Yox, yox, məsləhət deməzdim, yox. Mənim də atam, yəni həyat yoldaşı yoxdur, mənim anam 10 ildir, mənim atam da təkdir, amma mən düşünürəm ki... Kızım, mənim ürəyim doludur, dərbətsən ağlayacaq. Mən başa düşürəm sizi, amma siz bilirsiniz nə deyə bilərdiniz, deyə bilərdiniz ki, yox, baxın, deyə bilərdiniz ki, mən istəyirəm verilişə çıxmaq, çünki siz mənə artıq kömək eləyə bilmirsiniz, mən istəyirəm verilişə çıxım, evlənmək istəyirəm. Yusif kişi. Mənim subyektiv fikrimdə əslində belə olmalıydı, mənə elə gəlir, bu mənim arzularınızdan danışın, Yusif kişi. Yarım qalmış arzularınızdan. Mənim canım, ciyərim, mikrofonu biraz yaxın tutun. Evlatlarınız neyiniyib ki, bax, ürəyiniz doludur. Bax, indi açıq deyin də. Madam ki, açıldı süt. İyirmi il işləyib, o məndən qabaq çıxıb pensiyaya. Aha. Çox şükür. Allah özünə kismət eləsin. 1000 manata qədər pul alır. Aha. Yoldaşı müəllimədir. Ayda 600-700 manatı alır. Oğlunu aparıb liseyə qoymuşam. Hərbi liseyə. Bəli. Naxçıvanda lisey var. Qoydum ora, 3 il orada oxudu.
Ondan sonra Urağan generalı ilə mən dostudum. Aha. Dedim ki, Elman Orucov, mənim de görüm, mənim bu nəvəmi hara qoymaq istəyirsən. Mənə bu boyda bir siyahı verdi. Aha. Dedi, apar balalarım baxsın, hara desələr orada qoyacaq. Halal olsun. Sizin kimi siyahını qabıya. Siyahını apardım evə. Dedim, bala, baxın, hara istəyirsiniz, o uşağı qoymaq oxusun. Sizə olan hörmət. Hə. Bilirsən, o elədiyim hörmətlərə görə yanırım, bala. Onun evini də özüm tiymişəm, ustalıq eləmişəm. Həyatını... Danış, danış. Həyatını... 10 sotudur, eləmişəm 40 sot. O traktor əlimdə düşürüb, yer artırmışam. Balamdır da, qoy geçsin, dolansın. O sözlərdir, indi mənə... Yoldaşı deyir ki, gətsin, pensiyasını versin bizə. İndi qulaq as, indi qulaq as. Baba, mən bura gəlirdim. Yoldaşı deyir ki, aldığım pensiyanı da təqaüdü, aparıb verirsən onlara. Bəli. Yaxşı, apardın, verdin onlara. Həmən nə ilə dolanmaq? Nə yiyəcəksən? Bilmirəm o. Onu onlara deyir, hə? Yaxşı. Yaxşı, gəlin verir. İndi bir dəqiqə, xayiş edin. Qoy danışsın, ondan sonra ekspertlər sizə sözü verəcəm. Yusif kişi, mən yenə də deyirəm. Sizin, deyir, insanın üzünün nuru daxili aləmi üzünə vurub. Mən bilmirəm nədəndir. Yusif kişini mən, bilirsiniz nəyə bənzədirəm? O, bir kino var idi, Böyük Dayaq. Bax, oradakı kişilərə bənzədirəm. Qabaqçı kişilərə bənzədirəm. Bax, o Rüstəm kişiyə oxşayır bu. Bax, budur, Sultan müəllimdir. Bax, bunlardan indi hal-hazırda yoxdur. İndi Beyman bəy cavandır. Onu, indi, o da yaşlaşdıqca bilirəm ki, o da onların tayı olacaq, Allah qoysa. Allah amma bu insanlar çox kövrək insanlardır. Və bu insanlar əsl həqiqəti deyən insanlardır. İndi Yusif kişidən bir həqiqəti soruşmaq istəyirəm. Yusif kişi, əziyyət çəkdin, balaları böyütdün, yerbə yer elədin, hətta nəvələrə də əl tutdun. Sənə and verirəm Allaha düzünü de. 5 balam var da. O 5 balandan biri heç olmasa gəlib bir ayda bir dəfə bir 100 manat verir ki, ayata, əyninə, başına, qarnına nəsə al. Açıq etiraf edir. O sözü deyən yoxdur. Heç qapımı açan yoxdur. Qapımı açan yoxdur. Ayda bir dəfə, həftədə bir dəfə gələ deyək ki, görün bu adam ölüb ya qalıb. Bunu demirlər. Niyə, ay Yusif kişi, 5 evladın 5-i də naxələf necə çıxa bilər? Oğlumun biri burada qalır. Aha. Biri Naxçıvanda qalır. O polis işləyən Naxçıvandadır. Hə. Onun həyatın bozasını elə düzəltmişəm, indi mənə nankorluq eləyir. Deyir, niyə gəlib çıxıb ora, bizi biabr eləyəcək. Nəyi biabr eləyir? Nə biabr eləyirəm? Deyir, ay qardaş, mən 5-ci gündə gəlmişdim bura. Uşaqlarımın haqqında pis söz danışdın. Yox. Yox, amma mən bilirdim. Amma mən bilirdim onu. Ata istəmirdi evladlarından danışsın. Amma bugün evladların təzigi atanı qəlbin qırdı. Mən o evladlara deyərdim ki, siz Məkkəni, Mədinəni orada-burada axtarmayın. Allahı göydə axtarmayın. Göydə Allah yerdə atadır. Bax, budur. Budur. Məkkənizlə, Mədinənizlə, əstağfurullah, Allahınız da bax, budur. Bu atanın qəlbini sındırmaq olar. Bacı, qardaş. Mən həyatımdan danışacağım. Danışın. O qədər sıxıplarsın. Danışın, nə rahat olun. Mən məcburam. Bölüş bizimlə. İki il bundan qabaq qrantım gəlmirdi. Həyata qrant gəlir. Qrant çəkdirmişdi, su qrantı. Gəlmirdi. Dedim, əşk, durum, gedim, oğlum gildi, hamam var da. Bəli. Bizdə su yoxdur, gedim orada, yuyunum, gəlim. Getdim orada, yuyundum. Buradakı oğlanın oğlu da oradaydı. Girdim hamama, yuyundum, çıxdım, heç otumadım. Çıxdım, gəldim evimə. Mən bu yana gələndən sonra gəlin oğluma deyir ki, atava dənə gəlb burada yuyunmasa. Vay. Bax, görün, neynə maliyyəm mən? Mən də getdim qızın atasına dedim. Aha. Dedim, belə... Dolaydı, qanına gələydi mənim üstümə. Yəni, deyib ki, sənin oğlunun ağzının kəsəri yoxdur onu deyib. Bəli, düz deyib. Dedi, vıraydı ağzının üstünə, gələydi mənim qapıma. Gör, onu təmbih eləyirdim ya, yox. İndi Yusif kişi, sizə bir söz deyib. Bax, həmən o gəlini, siz qapısına elçi getmişdi. Hani, yetməmişdi ki. El adəti ilə onu almışdı. Əlbəttə ki.
Ve toylu, düğünlü, kızıllı, gümüşlü. Her bir şeyli, her bir şeyli. Eləmişdir. Ve bu gelin niye göre nankalev çıxır size karşı? Ne bileyim. Oğlum gedir dişə, arvadı evde tək koyurdum, deyirdim balalarım korkar. Gedib yatırdım onların yanında. Gəlinimi, nəvələmin yanında yatırdım ki, çölün düzüdür də. Qapını gəlb döyən olar. Uzaq çöldü. Sən məllimədir yoldaşda. Gedib qalırdım onların yanında. Səhər açılırdı, durub qoyub gəl. Bu da mənə qoyduğun haqqı. Yəni bir müəllimə, özə müəllimədir. Bir müəllimə, aqsaqqalına, ibtidai sinif müəlliməsi, aqsaqqalına, onun ata əvəzinə, əli həyat yoldaşının atasına belə davranırsa, görürsən o öz evladlarına və o şagirdlərinə nə öyrədir görəsən? Ağzımdakı dilim kimi gəlin saxlamışam. Mən elə olmuşam ona. İndi baxıram belə, öz-özümə deyirəm, şül mənim başımı. Mənim gör gəlinim məni nə qədər alçaldı. O gəlin düşünmür, vaxt olacaq onun da evlatları onu kimi davranacaq. Bax, bilirsiniz nədir? Nədir? Bu dünya əkmə biçmə, əkmə bulma dünyasıdır. Nə əkəcəksən, onu da biçəcəksən. Biz yaşayırıq uşaqlıqdan axirətə qədər. Və nəyi əkiriksə onu biçə-biçə gedirik. Allah rəhmət eləsin, Zəlimxan Yaqub bunu deyirdi. Və ömrümüz boyu nə əkiriksə, Allahıma and olsun, həyat yaşa dolduqca onu biçə-biçə gedirik. Və o gəlin də bir gün əkdiklərini biçəcək. 70 yaşında bir atanın ürəyini belə qırarlarmı? Sultan Məli, nə deyirsiniz? Pis olmamış. Mən istəyirəm ilk növbədə bir atalar sözünün açıqlamasını verəm. Buyurun. Deyir, balığa at dəriyəyə. Mən deyirəm, tirib, hansı balığı? Yəni, bu günləri sənin balıqların var, övladların, rüzün olubdur, yaxşılıq eləyə bilibsən. Bəzi valideynlər var, övladına da bir yara ola bilmir, bəli, nəvəsinə də ola bilmir. Şükür sən olubsan, onlara yara olubsan, baxıbsan, yəni qayğısına qalır, balığı atıbsan, dəriyəyə atıbsan sən. Onlar da bilməsə, Allah biləcək səni. Mən də aqsaqqalam. Məsələn, istəməzdim ki, çox narazıçılıq deyiliyə. Ümumiyyətlə, qanan qanmayana boşludur. İnsan üç şeyə boşludur. Qanan qanmayana boşludur. Sağlam xəstəyə boşludur. Varlı da kasıba boşludur. İmkanı olan övlad sənə baxmalıdır. Borçludur. Hələ nətər edərlər, mən şəxsən məsələn səndən imkanıyamsa, yenə mən sənə borcluyam, imkanım varsa. Nə gözəl. Yəni, insanlar bir-birlərin borcunu anlamalıdır. İndi bu günləri qismətdir, sənin övladların bəlkə də borcunu anlamayıb. Adi bir şey də deyim orada. Ay, Sultan müəllim, niyə anlamır? Hələ atanın yox, hər bir övlad ananın ayaqqabısını cütləməlidir ki, sən hərə gedə bilərsən. Bəli. Nəinki atanın. Bəli. Atanın, ananın qara bayramı çıxandan sonra övladlar gərək ona kömək eləyəydi, dəydi də. Yəni, ata özün bilərsən, sənə biz nə kömək deyirsən eləyək. Yəni, eləməyiblərsə, borçlarını verməyiblər. Yox, Sultan müəllim, 5 il yoldaşım xəstə olur. Əslində siz, Yusuf müəllim, siz özünüzdə də bir günah axtarmalısınız. Birdən-birə ola bilməz ki, 5 övladınız, 5-i də sizə qarşı agresiv olsun. Yəni, özünüzdə də günah var. O günahlarınızı da açıq şəkildə etiraf edin ki, biz bilək. Mənim yoldaşım 5 il xəstə olub. İşte qadın xəstəliyini apres elədilər. Sonra əməliyyat elədilər. Bağırsağını çıxartdılar. Dolaşdırdılar. İşdə idim, burada kariyerdə işləyirdim. Xəbər gəldi ki, tez gəldin, gəlmədin, yoldaşımı görəməyirsən. Durdum, otdum maşına, taksiyə getdim. Getdim ki, üçə qaldırıblar 5-ci mərtəbəyə. Çıxdım ora, nə olub ha? Dedim, dolaşdırıblar, bağırsağa dolaşdırıblar, bağırsağa kəsəcəklər. Kəsilə qoydular böyrünə. Aylarla, 5 ayla, 10 ayla, bax belə qalıb, balinisədə. Özüm qalmışam, onu özüm yedirtmişam, özüm yaralarını açmışam, dərmanlamışam, yumuşam. 5 uşaqdır, o böyük oğlum ki var, gəlib girirdi içəri, burnu belə tuturdu ki, qoxusu gəlir. Ay. Və anandaq, nə oldu, anan dadlandı. Yusuf kişi, bəs sizin qızlarınız hanı, niyə bunlardan hiç danışmışsınız? Deyirəm da, deyirəm. Gözlə gör, deyirəm. O qızlar necə rəva bilib atalarına, analarına baxmalı? Hələ birindən başlamışam da, birinci qutarım sonra.
Yaxşı, oğlanlar deyə belə naxələpə, qızlı kızlar. Kızlar da qapılardadır. Aha. Qızı da gərək qoyalar ki, gələ ona baxa. Aha. Anadan, onu... atadan şirin şey nə ola bilər ki, bir qoymur övlad üçü? Yəni onu boşaltdırım. Özü də xəstə yatağındadır anası. Sizi deyəlim, başa düşdük. Axı xəstəxanadadır. Gəlirdilər, vay o gəlmə. İnanmıram ki, hansısa bir qorxa-qorxa gəlirdilər. Qızlarım gəlirdi, qorxa-qorxa gəlirdi. Qızlarınız Bakıda yaşayır, yoxsa Naxçıvandadır? Yox, kətdə. Elə öz kəndinizdə yaşayırlar. Üçü də öz kəndində. Qızlarınız yaxşı, sizə yaxın yaşayırlar, düzdür? Üçü də öz kəndinizdə yaşaya-yaşaya. Biri gəlib qapını açıb, evini təmizləyib, yeməyini pişirmir. Yox. Heç olmasa isti xörək gətirib evə vermirlər. Yox, yox, o şey yox. Allah. Mən elə gəlir ki, yox, baxın, mən bu şeylə hamısına baxıram, yəni qızlar başqa evdədir, yox, mən inanmıram ki, hansısa bir həyat yoldaşı qızımın... mənə deyə bilər ki, atava baxma, mən siz də atava baxıram. Siz niyə özünüzdən ölçürsünüz ki, hamını? Ümumiyyətlə deyirəm, baxın, mənə elə gəlir ki, ailədən nəsə gəlib, nə oldu bu 5 uşağın 5-i də mi evlad ana ata-anaya? Ana öləndən sonra dağılışdılar. Ata-anaya 5 evlad... Yox, Yusuf mən, orada özünüzdə günah axtarın, sizdə böyük bir boşluq olub orada. Mənə elə gəlir ki, qoyduğunuz təməldə... Yox, deyərdim, yox. Sadəcə olaraq sizin özünüzdə böyük bir boşluq olub. Nəsə onlarda qıcıq yaranıb. Bəli. Ola bilsin ki, gəlin, belə deyək. Siz həyat yoldaşınız xəstə yataqında, biraz laqeyd münasibət bəsləmişsiniz o uşaqlarda. Ona görə didərdin düşdülər. A, yoldaşınız dünyası dəyişəndən sonra siz onlara... Bizim ailə təmiz dağıldı. Nə vaxt, ili çıxandan sonra... Yusuf kişi, çıxmışdı. İli çıxmışdı. Mənim akademik qaynım var idi, ailəm idi. Aha. Dedi ki, Yusuf, yaşamaq istəyirsənsə, ged ailə qur. Yaşamaq istəyirsənsə, ged ailə qur. Ged ailə qur. Sizin rəhmətə gedən həyat yoldaşınızın qardaşı dedi. Bəli, bəli. Siz də... Dedi, sənin yoldaşın dirilib gələn deyil ki, ged... Başımı çağırasan... Yusuf kişi, onu indi deyiləm. Allah ona rəhmət eləm. Yəni, qayını deyib bunu. Axı, bayaqları siz özünüzdə deyirsiniz ki, həyat yoldaşım uşaqların anası xəstəxanada olanda uşaqların belə gəlmək istəmirdi ora. Gəlirdilər, deməli bunu, hayla gəlirdi. Deməli bunu siftədən... Oğlum tayburunun tutub girdi. Siftədən nəsə bir boşluq olub, o ailədə böyük bir problem olub. Ailədə, o mövzuya toxunmursunuz siz. Yox, ola bilməz ki, birdən-birə 5 övlad, 5 övladın 5-i də anaya qarşı laqeyd olsun, ataya qarşı laqeyd olsun. Xırda burada olur, amma yekə Naxçıvanda idi. Sadəcə soruşmaq... Gəlirdilər, sadəcə yemək soruşmaq istəyirik ki. Ancaq dediyim kimi, çarı girirdi, burnunu tuturdu. İndi nə qədər olmasa, iyin qoxusu vırırdı. Yusuf kişi, onu mən başa düşdüm, qulaq asın. Bax, yoldaşınız sağ olan vaxtı. Sizə and verirəm, Allaha bax, düzünü deyin. Siz yoldaşınıza şiddət eləmişsiniz, döymüşsünüz, söymüşsünüz, onu incitmişsiniz evlatlarının gözünün qarşısında. Yox, yox, yox. Çünki evlatlar çox vaxt ondan acıqlı olur da, ataya qarşı agresiya olur. Bizim olmayıb. Mehribansılığımız tamam başqa şeydir. Tamam başqa şeydir. Bəli, o da məni sevmişdi, mən də onu sevmişdim. Kaş deyirsiniz ki, həyat yoldaşım sağ olaydı. Kaş mən öləydim, mən öləydim, bu günü görməyəydim. Kaş yoldaşım öləndə mən öləydim. Yoldaşım balalarını nə tər yola dolanardı, dolanardı. Uşaqlardan sizə zəng eləyir, dedilər ki, niyə çıxmısınız? Bəs siz nə cavab verirsiniz? Hə, oğlu deyib ki, niyə çıxmısınız? Bunlara deyib ki, bizə zəng vurur, bunlara zəng vurur. Buna zəng vurmayıb, bizim əməkdaşlara. Bəs sizin özünüzə heç kəs zəng eləmədi, qızlarınız da zəng eləmədi. Yox, buradakı oğlum deyib ki, zəng eləyin, danışın da, bax. Yox, baxın, sizin özünüzlə telefonunuz vardı əlbəttə. Zəng elədim, açmadılar. Siz zəng elədiniz. Böyük oğluma da zəng elədim, xırda qızıma da zəng elədim. Açmadı. Qızınız da açmadı telefonu. Siz Bakıya gəlmişsiniz, harada qalırsınız? Necə? Bakıda harada qalırsınız? Harada qalırsınız burada Bakıda? Mən dedim ki, zadda kaçdınsa da qara. Evlatlarınız maraqlanmadı ki, siz haradasınız? Yox. Əslində və sadə qalışsınız. Evlatları nə maraqlanacaq? Çox qəribə sual verirsiniz. Çox qəribə sual. Üzr istəyirəm. Bu adam. İllərcə evində tək-tənha yaşayır. 9 ildir, mən zülüm çəkir. 9 ildir bu adam tək yaşayır. Evində maraqlanmayırlar, indi maraqlanacaqlar. Bəlkə də Allahlarına yalvarırlar ki, orada maşın zad vursun, ölçün edəsin, ölçün ölçünlər qutarsınlar. Sən mənə ömür yazıbsa. Baxın, 9 ildir təksinizsə, evlatlarınız da maraqlanmırsa, niyə bu vaxta qədər onda evlənməmişsiniz? İstəmirdim də, deyirdim, bəlkə başa düşəcələr. Yayda iki qızımı göndərdim, dedim, gedin filankasın. Qızı 55 yaşı var. Gedin danışın görün. O da deyib ki, yox, 10 ilin gəlin oldum. Mənim uşağım da olmadı. İstəmirəm. Qızlarını sizin üçün elçi gediblər yayda? Yox, gediblər.
O da hala cevap verdiğinə qatilə ne eləyim, hara gedim? Bu da bizə üstdür. Bizə üstdür. Öldürüm özümü. Yox, öldürmə. Hala deyəndə hala çıxdı. Deməyin namizət yox idi işte, ona bak, göre. Bak, buradan bizi izləyirlər. Bizi izləyirlər. Buradan üzümü tuturam bizi izleyicilerimizə. Yusuf kişini ben görürsünüz de burada. Yusuf kişini görürsünüz hal hazırda. Yusuf kişinin 70 yaşı var ama 70 yaşında oxşamır. Bəli, həyat qurma her bir insanın borcudur. Yusuf kişinin Naxçıvanda evi de var, eşiği de var, bağı da var, bağçası da var. O 7 sot hayatım var. Yusuf kişi o evde ne kadar adam... Qulaq yoldaşı. Mənə Yusuf kişiyə qulaq yoldaşı lazımdır. Mən onu hal-hazırda qulaq yoldaşı. Mən onu mal saxlatmıram, heyvan saxlatmıram, toyuq saxlatmıram, heç bir şey istəmirəm. Sizə mənə bir söz deyim. Mən deyim də sizin istədiklərinizi. O özü nə istəyər mən onu eləyərəm. Yusuf kişi, vallahi. Yusuf kişi mal saxlamır, heyvan saxlamır, toyuq saxlamır, cücə saxlamır. Yusuf kişi sadəcə təqaüddədir. Ömrünün gözəl bu yaşında dincəlir və onun üçün də özünə həyan axtarır. Özünə qarşılıqlı əyləşib bir istəkan çayı şirin danışa-danışa, söhbət eləyə-eləyə həm dərd axtarır, həm söhbət axtarır deyir. Qapı döyülüydü, bir qonağım gəliydi. Əli boş, ürəyi dolu. Onun ürəyindən süzəydim istəkanlara, çəkəydim başıma. Nə gözəl sözdür. Əli dolu neynirəm? Yusuf kişinin də şükür Allaha hər şeyi var. Allah bu kişiyə o qədər nur da verir, ürək də verir, qəlbi geniş kişidir. Və Yusuf kişiyə əgər talib olanlar olsa, müraciət eləsin bizə. Yusuf kişi, siz övladlarınızı başınıza yığıb bir müzakirə nə eləmirsiniz? Bəlkə o sizi bu fikirdən daşındırarlar. Oğlum gələndə demişəm. Çünkü 70 yaşında sizin evlənən yaşınız deyil. Niye evlənmir ki? Nədir axı? 70 yaşında gedib qəbrin qazım girməlidir. Niye evlənməlidir? Yəni bundan sonra nəvələrinizə sahib çıxın, övladlarınıza sahib çıxın. Yəni siz düşünmürsünüz ki? Onda qulaq asır. Evlatları baxma. Adam tapın Yusuf kişinin əyinin başı yusun, yığışdırsın. Dövlət onun üçün şükürlər olsun ki. Hər şeyin dövlətin üstünə niyə atırım? Adam ayrı. 17 yıl nəvəsi var. Gedim qalım orada. Rast ki, istəmirsiniz evlənmə. Siz nə bilirsiniz ki, gələn adam sizin malınıza, mülkünüzə şərik çıxmayacaq, övladlarınızı sabah... Mən heç kimədə mal şərik verməm. Kəbin kəstirərəm ona. Onda kim gələr? Kəbin kəstirərəm ona. Kim gələr? Onda elə çıxır ki, siz özünüzə ailə... Onda ailə almırsınız, qulluqçu almırsınız, belə deyin. Yusuf bəy, bu sözdən sonra heç kəsə talib ola bilməz. Yusuf kişi, bəs kim gələr sizə? Mənim yoldaşım öldü, nə apardı? Rəsmi nikah olmayandan sonra sizə kim gələr? O da deyin ki, mən özümə... Mən də rəsmi nikah. Rəsmi nikah oldusa, həmin qadının da haqqı var ki, sizinlə... Hə, olsun da. Mal bölgüsü eləsin. Dağlı alıb aparmayacaq. Bəs övladlarınız da ona görə qarşı durur ki, anamızdan yadigar qalan mala, mülkə bir qadın gəlib yerlənəcək. Siz deyirsiniz ki, evladlar mal bölgüsündən qorxurlar. Yox, mən inanmıram evladlar mal bölgüsündən qorxsunlar. Onlar bu kişilə bir yerdə ev qurublar. Mənim araba ev qırıblar. Ya olsun, analarına xatirədir, analarına xatirə qalıb. Yusuf kişi, analarına xatirə qalıb, o evdə analarının nəfəsi var. Analarına xatirə qalıb, onda atalarını da başdaşı qoysunlar bu önünə. Oy, bir dəqiqə bir cümlə verəm. Sizin özünüzdə də boşluqlar çoxdur. Əgər sən kəbin kəstirsən, onu aparsan da, sənin uşaqlarınla bərabər o da ora şəriklər. Yəni, bir payı ondur. Olsun da. Hə də bir payı ondur. Hamısı onda, hər iki onsuz da. Sən narahat olma. Mən kəbin kəstirmək istəyirəm. Sən narahat olma. Deyin, aparam. Deyin, qanunu dövlət yoluna nigaha salacaq o xanımı. Bəli, nigaha salacaq. Nə qədər yaşayır, yaşasın da. Etirazım yoxdur. Olsun da bu günləri, gəlin açıq danışaq. Balalarım da zəng eləsə, zəng eləyib deyərlər. Olsun da açıq danışaq. Əgər bir ata-ana dünyası dəyişirsə, evlatlar arasında o mülk bölünür. Onun birinci həyat yoldaşıdır, sonra da evlatlardır. Bəli, hərəsində bir pay düşür.
Evə görə bu kişi ölməlidir. Bəlkə Allah bundan belə bir buna 20 il də ömür verəcək. Axı bu var dövlət özü ilə heç kəs heç nə aparmır. Ayrıca bu da deyir Sultan də o yazdı. Sultan Süleyman belə gedəndə özü ilə heç nə aparmır. Yoldaşım getdi nə apardı ki? Amma indi bunu da diridir bastırmayaq da. Buna da günahlayan lazımdır. Evə ola niyə görə getsin şey qocalar evində qalsın. Amma mən elə gəlir ki, evlatlarınızdan məsləhət. Yandığımdan deyirəm, yaxşı, rast alınmır, mənə parçasına qoşunlar. Yaxşı, qocalar evinə. Qocalar evinə. Qalım orada da, nə vaxta qədər qalaram, qalaram. Mən səni qoymayacam qocalar evinə getsin. Hayır, evlatdan da mən də bu dənə imtina eləyərəm. Mən səni qoymayacam. Siz onları dünyaya bəxş eləməmsiniz ki, onlardan imtina eləyəsiniz. Hörmətli ekspertlər, çox söhbətlərimiz olacaq, narahat olmayın. Çox söhbətlərimiz olacaq. Mən Yusif kişiyə icazə verməyəcəm ki, qocalar evi. Düz deyək, qocalar evi dövlət çox yaxşı baxır. Amma bu kişinin hər şeyi var. 5 sənə evladı olan Yusif kişiyə, Yusif dayı, mən varsa, evladları beş baxacaqlar. 5 evladı varsa, nə qədər nəvələri varsa, onun yeri qocalar evi deyil. Onun yeri elə öz evidir. Reklam arasından sonra davam edəcək. Reklamından sonra biləcəksiniz ki, cümə günündən bəri narahat olduğumuz Seyid xanım hardadır. Reklamlar. Mən bura gələn adamlara, bizə müraciət eləyən insanlara həməşə deyirəm ki, bizimlə həqiqəti düzgün görüşün. Bizə həqiqəti deyin. Nə var bizimlə düz olun. Biz sizinlə necə düz oluruqsa, siz də bizimlə düz olun. Hal-hazırda Yusif kişi ilə bağlı telefonlarımız susmur. Çünki siz gəlib bura çıxırsınız, sizin qohum, əqrəbə, dost, tanış, el, oba, tanıyanlar, hamısı qonum, qonşu, hamısı zəng vurur. Yusif kişi səhərdən zənglər susmur. Amma bu qədər zənglərin içində bir iki zəng var ki, bizi çox fikrimizi qarışdırır həddindən artıq. Bir iddia səslənir Yusif kişi ilə bağlı və bunu... Bir çox izləyicilərimiz bizə deyirlər. Yusif kişi, sizə bir sual verəcəm. Amma xahiş edirəm, mən bilirəm, sizin səminizə güvənirəm. Güvənliyimi axıra qədər də güvənəcəm. Bu suala tam cavab verin. Bax, bu 9 ildə yoldaşınızı itirdiyiniz gündən ta bugünkü günə qədər. O evdə həyat yoldaşı qismində hansısa bir xanım olub mu? Bəli. Yusif kişi, mikrofonu yaxın tutun. Neçə dəfə olub? Bir dəfə. Bir dəfə. Bəli. Dəqiq. Bəli, bir dəfə. Amma bizə gələn zənglərdən... Bir dəqiqə. Deyirlər ki, bir neçə dəfə... Həyat qurmaq niyyəti ilə evə xanımlar gətirmişsin. Yox, yalandır. Bir dənəsi gəlib, 3 il yaşayıb. Bir dənəsi gəlib, 3 il yaşayıb. Nə təhər olub onun? Ölüb, o da sağda. Hə. 140 kilo idi. 140 kilo idi. Uşaq vaxtı qoymuşlar belə işte onun üstünə. Hə. Oradan aşıb düşüb yerə. Hə. Ombadan kiçin ikisi də çıxıb, yapışıb ətə. Hə. Valideynləri bilməyiblər. Aha. Böyüyəndə uşaq baxıb, bunun kişiləri yapışıb ətəyib. Yaxşı, ay Yusuf kişi, qurban olum sənə. Sənin özümə baxan lazım. O 140 il oluğu niyə gətirirdin evə? Dedim əşim, yeməyimizin kişisi. Ona da sən baxırdın. Neyini? Həyətdən yığıb gətirirdin. Həyətdir. İçəridə yemək hazırlayırdı. Evdən eşyə çıxmıyordu. Maşallah, əlin əyəli o qədər yüngüldü ki, gələn arvatları ilə göndərsən. Bax, indi açıq deyək. Açıq deyək, qulaq asla, qulaq as. Yusuf kişi, sən Allah, sevmişdin o xanımı. Qızım gəyib tapıb gətirmişdim. Qızın tapıb gətirmişdim. Bəli, dedilər ki, belə axsıyır. Bu gətirəndə niyə baxmurdunuz ki, bu kişidir yoxsa arvatı? Dedilər axsıyır, dedim nə olar axsıyanda. İnsandır da, bəlkə xəstədə axsıyır. Mənə qəbuldur. 42 yaşı vardı. Yəni, xanımınız olmaq niyyəti ilə qızını sizə ailə qurdurmaq istəyirdi. Bəli, bəli. O da 3 il... Ortancıl qızım gətdi. O xanım sizdən öncə ailəli olmuşdu? Olmuşdu. Aha. Evladı var idi. Evladı olmamışdı. Olmamışdı evladı. O kökün qabağında nə evliyə evlad olmadı. 3 il bir yerdə yaşadır. Qulaq, deyirəm ki, gəl sənə aparım həkimə, internetlə danışdım Bakı ilə. Aha. Dedi ki, mən 6000 apres eləyirəm.
sən ki o sözü danışırsan ha. İndi bəlkə də bu o zülfallar baxır mənə. Hamısı başıma and içirlər. Sənə deyir halal olsun. Bizim bacımıza sən haqqı qoydun. Dedim ki az 3000-cə sənin kartından götürək, 3000-də mənim kartımdan. Götdüm həkimə zəng elədim ki, vəziyyət bu yerdədir də, bu cavandır. Mən qocayam, bu mən ölərəm, qalar əllərdə. Bunu gətirin biraz əməliyyat elə. Hə də arıqlat. Arıqlat. Dedi da sən ki o söz dedin mənə. Gətir. 5000 səndən pul alacağam. Amma bu şərt özün gətir ki, görüm ki, bəli, sən yaşlısan o cavandır. Malicə eləyim, sağaldım, verim getsin yaşasın. Nə qədər uşaq kimi yalvardım. Qızlarım da dedi o söz ona. Aha. Dedi, yox, hey, get mənə. Ürəyimə damıb ki, mən öləcəyim. Onda yaxşı, Yusif kişi. 3 il ki, siz onu həyat yoldaşı kimi saxladınız evinizdə. Bu 3 il ərzində sizin evladlarınız sizin evə gəlib gedirdilər. Mikrofona, mikrofona. Qızımın biri boşanmışdı. Hə. O gəlib qalırdı evimdə, ev verdim. 2 otaq, 1 aynəbənd. Hə. Dedim ki, bala, burada qal, evladlarımı yekəl. Aha. Həmin o qızım, aha, gəldi orada yaşadı, sonra mağazin götürdü, başladı. Bu ortancıl qızınızdır. Bəli, hə, ortancıl qızım. Mağazində aynı oyun satırdı da, türk malı zadı satırdı, uşağını dolandırırdı. Uşaqları böyüdü, aha, qızını verdi türkə. Aha. Türk gəldi, bizim rayonlandı kənd. Amma ayrıdır da, bizim kənddən aralıdır, bir aralı kənd. 10 kilometr aralıdır. Aha. Getdi oradan torpaq aldıq, 4 sot. Aha. 10 min dedi, 9 min verdim. Aha. Dedim ki, qadındır da, mən çalışıram şey. Onu bildi, onu bildi. Hə. Yaxşı, o biri evladlarınız gəlib gedirdi bu üçün. Qulaq az, bunu deyim, bunu qutarım. Uzatma da, qısa-qısa deyim. Hə, ondan ətə, qısa-qısa deyim. Hə. Mən pulumu yeyiblər, onu deməyim. Hə, onu deyim. Hə, de. Onu demək istəyirəm. Ay, sağ ol, hə, de. Kürəkənlə 7500 manat pul verdim. Verdin. Qızım evdə olmaya gəlib məndən alıb. Aldı. Demək bu, danmaq üçün alıb. Gəldi mənə pul verməyə, dedi ki, kimin yanında mənə pul veribsən? Dedim, o kişinin yanında vermişəm. Allahın yanında vermişəm. Sən öz pulunu geri istəyəndə, dedi ki, sübut yoxdur, şahid yoxdur. Sübut yoxdur, kimin yanında veribsən? Aysa. Dedim, Allahın yanında vermişəm. Allah şahiddir. Gəsən əlavə bas Qurana, mən də əlimi basacağım Qurana. Ondan sonra Allah bilərsən, bilərsən. Aha. Eləmir. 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 Gedib oturub orada, budur. Pulu da belədir, bax. İndi o... Pulu azdır ona görə, yox. Pulu həddindən artıq çoxdur. Amma əlaqəniz yoxdur. Yoxdur, gəlmir, pulumu vermir. 7500-ə görə bunu başa düşdük ki, əlaqə qırıldı. Siz 7500-ə görə qızınızla da soyud aranız. Yaxşı, yaxşı, Vəfa xanım, üzr istəyirəm. Bak, qızım onun sözünü deyir də, mənim sözümü demir ki. Yaxşı. Bak, demirəm, torpaq aldıq başqa kətdə. Yaxşı, bu... 2 mərtəbə ev eşit idilər. Ay, Yusif kişi başa düşdü, onu bildi. Allah bilər, o bilər. Eybi yoxdur. İnşallah. İndi yaxşı, Allah o biri göstərəm. Evladlarınız bu 3 ildə qapınızı açdılar, girdilər. Bəbə, xırda oğlum buradadır. Hər dam gəlirəm Bakıya, biraz bir ay qalıram. Bilirəm, indi o nə olsun, cəmaat burdan gedib. Qalıram, çıxıb gedirəm. Arama, Turana gedir. Naxçıvana getmək nə var ki? Səhər gedirsən, axşam qayıdırsan. Vallah düz deyirəm. Yusuf kişi, mən belə başa düşdüm ki, ilk gündən sizin ailə qurmağınıza övladlarınız narazı olub. Narazı olublar. Yəni, bunu deyin. Hə, konkret şəkildə. Heç vaxt sizin ailə qurmağınızı istəməyiblər analarının üstündən. Anaları deyib ki, xəstə olan vaxtı. Deyib, evləndirməyin. O, böyük oğlumla ağzından qaçırdı. Evləndirməyin. Bəli, vəsiyyət eləyib. Balalarına vəsiyyət eləyib. Bəli. Evləndirməyin. İndi nə oldu? Məsələ budur. Məsələ budur ki... Bəli. Ana dediyinə görə qabağa düşən olmaz. Sizin fikrinizcə, ana niyə belə vəsiyyət eləsin? Mən baxırdım ona, bilmirəm axı. Və mən onu yaralan, mən asıb bağlayırdım onu. Mən onu yedirdirdim. Nə eləməliydim? Onda onda bəlkə evlər Yusif müəllim. Ay Yusif. Sevib sizi qısqanırdı. Ay Yusif, bir dəqiqə qoy bunu dəqiqə. Ay Yusif kişi. Sevgi qısqanlıq deyil. Ay Yusif kişi. Bəlkə ana vəsiyyət eləyib ki, atanızı evləndirin, ona baxan olsun. Bunlar səhv başa düşüblər. Mən nə bilim?
hələ deyib, belə kim eləyib, vəsiyyəti kim eləyib? Oğluna da, oğluna. Oğluna, böyük oğluna. Bəli. Yanında başqa adam olub, o vəsiyyət eləyəndə. Yox, onun yaxşı. Mənim yanımda deməz o. Bəs sizə kim vəsiyyət eləyir? Kim deyirdi ki, bəs anaları belə vəsiyyət eləyir? Qızlara deyib, qızlar da mənə dedilər. Qonşular mənə dedi. Yox, indi deyirsiniz oğluma deyib, oğlunuz da qızlara deyib. Yəni. Yəqin ki də. Hə. O da gəlib. Heç bu inanmasız deyil. Yəqin ki, yox. İnanmasız deyil. Satıb da mənə. Hə. İstəmir də evlənəsən. Bəlkə uşaqlar özlərindən deyirlər bunu. Bəlkə də özlərindən deyir. O, mən nə bilim. Bu döndü sizin pul verdiyiniz pula deyir, deyir şahidim var, deyir Allah. Yox, yox. Mən də tapşırmışam Allaha. Hə, yəni bu vəsiyyət də elə bir şeydir ki, əgər bunun qızların gərək, əgər ana dünyası dəyişirsə, ata dünyası dəyişirsə, həmişə evladları yığır başına, hamısına deyir ki, ay bala, filan şey, filandı, filan şey. Bəli, mənim anam 10 il öncə rəhmətə gidəndə mənim anam bizi xəstəxanada yığdı. Allah rəhmət eləsin. Dedi ki, atanızı evləndirin, o tək yaşaya bilməz. Yusuf kişi, o xanım vəfat eləyəndən sonra ikinci dəfə həyat qurmuşsunuz. Həmin xanım neçə ildir vəfat eləyib? Üçüncü ilə keçib. Yusuf kişi, sizin evinizdə. Oğlum, niyə tələsirsiniz? Bir o səbriniz olsun, nə olacaq? Boş dayanmamışsınız axı siz. 3 il azdır. 9 il yox, 3 ildir. Maşallah olsun boş dayanmamışsınız. O da dibində 9 ildir. Denən 3 ildir. 3-cü ilə keçir. O xanım, o xanım sizin evinizə rəhmətə getdi, yoxsa onu qovmuşdun? Getdi ananın evinə. Mikrofona danışın. Getdim ananın evinə. Ananın evində qaldı. Niyə getdi? 3 qardaş basdılar onu, döydülər. Sən gedib qayıdacaqdınsa. Nəyə gedirdin? Getməyəydin. Bəs niyə qayıtdın? Səbəb nə idi qayıtmağın? Niyə getdi? Niyə getdi? Mənim sözümə. Nə dediniz ki, getdi? Demirəm, dedim ki, gəl aparım müalicəyə. Gəl yaşa da burada. Qardaşı arvadı da bizdə idi. Qəlbinə dəyib ki, yəni sən mənim o bədən quruluşuma şək gəlirsən də belə deyə də loru dilləndə desə. Nə bilim, indi o fikirləşdin. Köklüyümü məni bəyənmirsən o nöqtəyə nəzərdə. Dedim, sonra zəng elədim ki, gəl elə həylə yaşa istəmirsən. Həyləcə yaşa, mən nə eləyim? Və məndə tək qalmışam. Və sən getdin otdun ananın evində, mən nə eləyəm? Yusuf kişi 3 il idi bir yerdə yaşayır. 3 ildən sonra birdən-birə ağlınıza gəldi ki, bu xanımı əməliyyat elətdirim. Yəni 3 ildə bəyənmirdiniz, 3 ildən sonra birdən-birə. Və sən nə deyirsən belə, söz gərək gələ deyəsən da. Və deyirəm də, sual verirəm də sizə, deyin də. Deyirəm ki, neçə vaxtı deyirdim. Həmən günü bacısı da gəlmişdi bizə. Belə bacı. Yəni getmək istəyən qadın bir ayda, 2 ayda, 3 ayda gedərdi. 3 ildən sonra birdən-birə. Bu deyib ki, mən yaşlıyam, sən cavansan. Birdən mən ölərəm, ay bədbəxt. Səni gəl müalicə elətdirim, əməliyyat elətdirim, sən rahat yaşa. İlham müəllim, 3 ildən sonra niyə getdi? Səbəb olmalı idi orada. Ondan sonra indi ona 3 ildən sonra deyib də deyib indi tam madam ki, arvadımdır. Hədi qoy kişidən cə. Hə. Qoy kişidən soruşaq, o da ağıllı fikirdir. 3000 mənim kartımdan götürək, 3000 də sənin kartın götürək. Aparaq verək. Sağaldaq səni 1000 manat da bizim yolda yeyərik, qalarıq. Mən kişinin yanında oturacağam. Ay Yusuf. Vallahi kişi, mən nə? Qulaq as. Peyman bəy deyir ki, niyə görə məhz 1 ildən sonra yox, 6 aydan sonra bilirəm, yox, 3 ildən sonra. Bilirəm, dediyim bilir. Hə, niyə? Höhümü digər elə bəlkə də ikilidik gəlmişdik demişəm. Vallahi mən nə bilim. İndi yəqin xanım, sizin fikrinizcə xanım öz puluna qıymadı da. Qıymadı, pul verərdi o. Vermirdi. Pensiya alırdı, verirdi anasına. Mənə pensiya vermirdi ki o. Getdi orada bir dənə xoşəkdikdi xırdara. Onun içində qalmaq. Sən səbəbə öldün, nə səbəbə öldün? Ona da qismət olmadı. Nə səbəbə rəhmətə gəldi? Xəstəliyi nə? Zəng elədilər, dedilər ki, oradan başqa qadın zəng elədi ki, İslamı. Yoldaşın rəhmətə gedib. Səhər-səhər, axşam zəng eləmişəm, telefonumu götürmədilər. Hə. Dedim, görüm... Qanunlu yoldaşınız idi sizi? Hə, da kəbin kəsilmişdi. Aa, siz onun qanunlu təbii gəsdir. Hər hansı bir xəstəliyi var idi. Nə idi xəstəliyi? Əlbəttə ki. Xəstəliyi nə idi? Xəstəliyi piyonu sıxdı, deyir, 140 kilo idi, 140 kilo. Kim sıxdı? Dövlət nigahını biri var ki, Yusuf kişi. Dövlət nigahı deyirəm. Ayrıca biri var, gedirsən, molla kəbini rəttirsən. Getdi Culfuya, Culfa rayonundan da. Getdi oradan qayıtdı. Mənə zəng elədi ki, gəl rayona, Babəkə. Mən də gəlirəm ora. Kəbini boşa dala. Az etmə, eləmə, gəl yaşa da. O xırda qızım var, o da deyib ki, gəl sən də, gəl qal da, niyə gedirsən ki?
Geldi çıktı rayona ya, kızım geldi çıktı rayona. Getmeden niye ki boşanırsan? Yusuf kişi demeli Allah Teala iki hayat yoldaşımı sizden alıpsa, demeli Allah Teala sizin alı yazınıza size hayat yoldaşı kısmet eləmiyib. Hə, demək salam. Gölünməyi hiç sevmiyorum. Yusuf kişi, məndən sizə bir kardeş oğlu məsləhəti siz evlənməyib. Allah Teala sizə arvad yazmayıb. Niye İki dənə həyat yoldaşınızı dünyadan köçürübsə, bax xəstə oldu da, bir pis çıxdı. Ona görə də evlənməyin. Bu günə qədər dözmüsünüzsə dözün. Qulaq as, 5 dənə bacının balacası bu idi, 42 yaşı. Bunu mən götürüb apardım. 70 yaşından sonra evlənməyə neyinir axı? Kim baxmalıdır? Hə, neyinir? Ona gəl baxın, baxın. Dövlət olur, insan ayırır. Bax, bir kəlmə, bir söz deyim. Yaşlı nəsil üçün dövlət özü qayrı göstərir. Məktubada, axı, qoca kaftar verir işte deyirlər axı. Özün 55 yaşı olanda deyir, hə, mən buna qarşı haqsızlıq eləmişəm. Üzeyir Hacı Bey, Allah rəhmət eləsin, deyir ki, 50 yaşında, məktubatı 50 yaşında cavan, gərək mən onu... Biraz yaşını artırıydım. Yani 50 yaşında koca olmur. Hiç 70 yaşında da kişilerin gül açan vaxtıdır. Bak maşallah yüzünden kan damır. Bir şaşırsanız. Ne olup? Ne olup bu da? Bu deyince valla menele gelir ki. Valla Yusuf kişi hiç boş dayanmamışsınız bu 9 yılda. Aile kurtarıp evladı dolar. İlham valla hiç boş dayanmamışsınız. Ben ondan koca görsem. He düzdü. Düzdü. Yaxşı qalıb da. Düzdür, bunu... maşallah. Maşallah. Onu belə saxlayan, arvad belə saxlayıb. Xeyr. Sultan müəllim, arvad onu belə saxlayıb, gümrə saxlayıb. Olmağıdır. Ona görə o bu... Ona görə evlənmək istəyir. Arvad olsaydım, bundan... Ay, mikrofonu hərdən o xanıma da verin də, nə olar? Bir dənə mikrofon. Əməkdar müəllimə də verin, hərdən mikrofonu ona da verin, zəhmət olmasa. İndi deyirlər ki, belə qalıb 70 yaşında insanın xasiyyətindən də çox şey asılıdır. Bəli. Onun üzündən nur tökülür. Nurdur, nurla yoğrulur. Mən bu kişini çox istəyirəm. Mən də çox belə, mütləq ailə qurmaq onun hüququdur, qurmalıdır. Əgər bir insan tək isə və özü də istəyirsə, əlbəttə ki, Yusuf dayı, mənə elə gəlir ki, əgər təksinizsə və siz əgər təkdirsə və mənə elə gəlir ki, evlatlar da buna narazı olmalı deyirlər. Bir dəqiqə üzr istəyirəm, çox üzr istəyirəm. O xanım gələ bilərmi studiya? Yusuf dayı, sizə görə sizlə evlənmək istəyən bir xanım müraciət edib hal-hazırda, mənim qulağıma deyirlər, o da təkdir. Və sizə bir söz deyim, reklamlara ayrılaq, reklamlardan sonra deyəcəm. İstədiyi yar idi, yetirdi pərverdi gəl. Bəli, gələcək, mən bilirəm, gələcək, reklamlar. Qaldığımız yerdən davam edirik. Bayaq mən dedim ki, Yusuf kişi üçün artıq talib çıxan var və Yusuf kişini gördülər, bəyəndilər və danışığına da qulaqsa ekspertlərə sual verirəm. Sizin fikriniz nədir? Yusuf kişinin atdığı addım düzgündürmü? Əsla. Niyə? Çünki Yusuf kişi birinci növbədə öz balalarını yığmalıdır başına. Aha. 70 yaşına qədər, 9 ildə özünün dediyinə, 9 ildə maşallah olsun bir dəqiqə boş dayanmıyor. Belə çıxır ki, Yusuf kişi 61 yaşında dul qalıb da, həyat yoldaşını itirib. Valla 61 yaşında evlənsəydi normal bir xanımla. Ağırda 5 uşaq atasıdır, neyinir axı bundan sonra ailə qurmağı? Nəyinə lazımdır ailə qurmağı? Ay, Fərman bəy, niyə qurmasın axı? Elə söz danışır, hal-hazırda bu deyək, hal-hazırda bir dənə talib çıxır. Mən bilirəm ki, bu gündən, sabahda elə talib çıxanlar da çox olacaq. Özü də deyir ki, xanımlarımız da var ki, bunlar yoldaş axtarır. Yaxşı, həyat yoldaşını sevmişdir, sən onun sevgisindən niyə naxələflə eləyirsən? Nə olsun sevmişdir? Axı, sənə həyat yoldaşın sənə vəsiyyət eləyib ki, ailə qurma. O nə bilsin, mən vəsiyyət eləyib. Sizi bir söz deyim, deyir ki, ailə
bir qaranlıq meşədir. Hər adam o meşənin içinə girə bilməz. Ancaq gəlin açıq etiraf eləyək ki, xanımlar üçün ərsiz qalmaq asan olur. Düzdür, çətin olur. Amma xanım özü üçün xörək pişirir, paltarın yuyur, çayın qoyur. Burada indi xanımlarımız da var, kişilərimiz də var. Bilirsiniz, hamınız da maşallah ziyalı adamlarsınız. Amma bir kişi üçün kənd yerində, həyat evində qalmaq çox çətindir. Əlbəttə. Bunun yeməyi var, içməyi var, çəkməyi var. Yusuf kişi... Yo, mən belə başa düşürəm ki, İlham müəllim, onun valideynləri, Yusuf kişinin övladları ona dəvət eləyiblər, gəl bizimlə yaşa. Sadəcə olaraq Yusuf kişi arvad almaq niyyəti ilə gəlir bu efirə. Mən inanmıram, dəvət eləsə də Yusuf kişi gəldi. Sadəcə olaraq sərbəst yaşamaq istəyir, özü evlənmək istəyir, eşqinin baharçısı yaşamaq istəyir. Mikrofon, mikrofonu qaldırın. Yusuf kişi, evladlarınız sizə dəvət eləyib gəl bizimlə qal. Açıq etiraf eləyir. Yox, heç biri. Mənə elə gəlir ki... Deyir ki, pulu gəlsin, versin bizə. Mənə elə gəlir. Yusuf kişi, ayyusuf. O pulları neynirlər? Hamısının maşallah olsun qazancı var özünə görə. Neynirlər o pulları? Ha, ben niye? O istəyiblər, ha, hocam, nə istəyiblər? Bax, neynirlər o pulları? Mənim elə öz böyük kəlim istəyib, bax bu pulu. Bəs yaxşı, onlar düşünmürlər ki, sizdən o pulu alsalar, siz nə ilə dolanacaqsınız? Bilmirəm axı. Yəqin edə bilirlər ki, Yusuf kişi... Onlara demək lazımdır. Biz sənə nə verərik, ondan da qalarsan. Bildin? Valla, bundan sonra nə edirsiniz ki, siz artıq pulu? O da cahillikdir. Artıq pulu nə edirsiniz? Sizin 17-18 yaşınız yoxdur ki, durub deyəm ki, gedəcək siz restorana. Maşallah olsun, 70 yaşınız var. Bir dəqiqə xayiş edəm. Cavanşir müəllim efirə qoşulmaq istəyir. Qoy qoşulsun. Zəfər, gətir telefonu, Zəfər. Evlənmək adı gələn kimi Yusuf kişinin üzü gülür. Niyə gülməsin? Niyə gülməsin ki? Düz deyilir, ailə qurmaq hər bir insanın hüququdur. Şəfəq saxlayır, sevinir. Ailə qurmaq hamının hüququdur, bütün insanların hüququdur. Akşı nə olub, sənə qubar. Esmirə xanım, Esmirə xanım, əməkdar müəlliməsiniz. Bax, mən deyim, bunun bəxti yoxdur. Niyə? Peyman elə düşüb ki, olmuşsa... Cavanşiri gətirin, Cavanşir müəllimi gətirin. Kimi qoşur, mən hara qoşur, deyil. Evinə qədər özünün yanında bir həyanı olmalıdır. O demək deyil ki, indi onun yoldaşı rəhmətə gedib, o da onunla bir yerdə qəbrə girməlidir. O, əlbəttə, həyat qurmalıdır. Esmirə xanım, təşəkkür edirəm. Bəli, onun uşaqları da, onun evlatları da cahillikdən deyir ona evlənmə. İnsan bir gün damın altında tək qalanda özünü pis eləyir. Onun oğlanları, qızları bir gün tək qalsınlar, görün, qala bilərlərmi? Ona görə mən tərəfdarıyam ki, ailə qursun. İndi ki, talib çıxıb, laf gözəl. Gəlsin, ailə qursun. Bəs siz, Sultan Məlim, siz? Mən də razıyam. Tam doğru. Mən də 100% razıyam ki, həyanı olsun. Ancaq o, mən məsləhət eləsəydi, dərdim ki, kürəkəni gət saxla, qız baxacaqdır. Yəni, kimsə baxmalıdır ona. İki mərtəbə ev dikiblər, onlar. Mikrofon, mikrofon. İki mərtəbə ev dikiblər, oradan gələrlər bura. Mənim evimdə qalırdılar da. Sən neçə qızın var sən? Gəlsəydi bugünə kimi gələrdi də. Üçdən birini gətirmək olardı da. Öz aramızı. Zəfər, gətirirsən mi telefonu? Mən düşünürəm. Allah kömək olsun. Hələ telefon bağlantımız alınmır, Zəfər bəy. Alınsa deyərsiz, zəhmət olmasa. Mən düşünürəm ki, Yusif dayı mütləqdir evlənməyi. Çünki tək yaşayır. Əgər evlatlar da bu günləri ona dəstək ola bilmirlərsə, mənə elə gəlir ki, evlənməniz labüddür. Alo. Cavanşir müəllim, hər vaxtınız xeyir olsun. Salam, salam, hər vaxt. Necəsiniz? Yaxşı olasın, Allah sənə sağlar. Bunu da qeyd edək ki, telefon xəttində Respublikamızın əməkdar artisti, bizim dəyərli sənətçimiz, gözəl insan və gözəl şəxsiyyət Cavanşir Məmmədovdur. Cavanşir müəllim, sizi salamlayırıq buradan, efirdən, canlıdasınız. Cavanşir müəllim, bizim Aqsaqqala talib çıxıb hal-hazırda. Siz nə fikirləşirsiniz? Mən bir şey deyərəm, baxıram verilişə, İlham bəy, gözəl verilişdir, yəni maraqlıdır. Ancaq burada bir məsələ var. Əvvəla, bu Yusuf kişi, o 17 sot torpağı var onun, orada nə mülkü var, evi var, nəyi var. Bu adama müştəri çox çıxacaq. Bu işin bir tərəfi. Amma mənim məsləhətim budur ki, bu adam iki dəfə ailə qurubdur, deyir ki, yoldaşı, rəhmətə gedəndə vəzifə deyirdi ki, qoymayın bunu evləndim, belə-elə. Bu da yoldaşına sadiq adam olub, baxıb da onun dünyasının dəyişinə qədər xəstəxanada ona qulluq eləyib, belə.
Bunların hamısını mən dinlədim, başa düşdüm. Ancaq mənim fikrim budur, mənim məqsədim budur ki, Yusuf kişi 70 yaşındadır. Vəziyyəti də, halı da yaxşı. Kişinin deyirlər, yaşını soruşmazlar, halını soruşarlar. Bu bir yaxşıdır. Aha. Amma bir məsələ var. Bu, nədir o məsələ? Biraz səs. O torpaqdır, nədir? Bunun hamısı adında olduğuna görə, bununla ailə qurmaq istəyən adamlar da olacaq. Bəli. Düz olmayan. Təbii ki, biz araşdıracaq onu. Məsləhət budur ki, Yusuf kişi o oradakı torpağını, nəyini, hamısını satsın, gəlsin, bunu qoysun qarqına, gəlsin Bakıda qocalar evində yerləşsin. Və qocalar evində Yusuf yaşda xanımlar da var, 60-65 yaşında xanımlar var. Onların biri ilə orada sözlənəsə, tanış olar, xasiyyəti biz gələrsə, sonra üstündən 5 ay, keçərsə, bir ilə yaxın keçərsə, ailə həyatı qurar və o qarşındakı olan pulla ömrünün sonuna qədər ya kirayədə yaşayar, ya da bir dənə bir otaqlı ev alar, dolanarlar. Yoxsa indi bu dəqiqə hal-hazırda Yusuf kişiyə müştəri çıxan çox olacaq. Bəli, bu ikinci bir tərəfi. Hə? Bəli, doğru buyurursunuz. Hə, ikinci bir məsələ budur ki, əgər onunla razılaşmasa, əgər mən kimlə razılaşmasa, Yusuf kişi tez ailə qurub onu dövlət qanunu nikaha aparmasına razı deyiləm. Bir, kəbin kəstirsin, bir 5-6 ay o adamla yaşasın. Ay Cavansu bəli, kəbinlə də qadın razı olmayacaq. Çünki qadın burada itirdiyi qadın olur da, qadın itirir də. Qadın razı olar, o qədər dolana bilməyən, o qədər yumansız qadınlar var ki, tək adamdır görsən. 5-6 ay yaşasınlar. Qafiyyətləri siz gələndən sonra rəhbi nikaha daxil olsunlar. Aha, başa düşdük. Başa düşdük sizə. Çünki əvvəlcə rəhbi nikaha daxil olandan sonra xasiyyətlər düz gəlməsin, sonra orada torpaq bölgüsü, ev bölgüsü, yüz külbəcül problemlər əmələ gəldi. Qeymanın fikri məni qanı elədi nifbədən. Çox sağ olun. Təşəkkür edirik Cavanşir müəllim. Təşəkkür edirik. Allah razı olsun. Sağ olun. Sağ olun. Cavanşir müəllim, amma talib çıxan var hal-hazırda. Amma əlavə olaraq mən Cavanşir müəllimin sözünə qüvvət yox deyə bilərəm ki. Deyə bilərəm ki, Yusuf kişi heç vaxt. Yusuf kişi heç vaxtı qocalar evində qala bilməz. Çünki kənd yerində yaşayan bir adam üçün qocalar evində yaşamaq çox çətin bir şeydir. Çox qəşəng xanımdır. İki nəfər artıq. Eyni xanımdır. Bəlkə ekspertlərə göstərək, bax. Peyman bəy, baxın. Bax, bu xanımın oturan yerdədir, bu da ayaq üstə oturan yeri. Maşallah olsun, naxışı əvvəli başda açıqdır. Maşallah olsun, naxışı gözəldir. Bax. Çox şükür. Yox, çox şükür deyil. Normaldir. Yusuf kişi, 70 yaşınız var. Bax, neyinirsiniz evlənməyi? Bir dənə baxıcı tutun özünüzə. Ay, bağlı, nə istəyirsə bu kişidən? Bir dənə baxıcı tutun, sizə baxsın. Həftədə bir dəfə gəlsin evinizə eşin. Peyman bəy, o kənddə yaşayır, kənddə. Yox, olsun da. O Bakıda yaşamır. Kənddə var da baxıcılar var. Belə şey olmur. Həftədə bir dəfə gəlsin evin eşin, təmizləsin. Naxşıvanda kənddə belə şey olmur. Evi var, yəni. Evi var. Evi yoxdur, evi yoxdur. Yox. Evi yoxdur. Abba, mən Naxçıvana da getməyəcək o. Gedəcək, gedir. Gedir Naxçıvana. Onda siz Bakını istəyirsiniz, deyirsiniz. Yox, deyirəm, evi olsa illə gedib burada da qalaram. Yox, o xanım gəlsin bura, gəlməsə o xanım yo, razıdır. Yox, gəlməz. Niyə? Bundan cavanı istəyirsən, hə? Yox, istəmədim. Yusuf kişi. Baxdın, maşallah, mikrofonu götür, mikrofonu götür, gəlsin, gəlməsin. Yox, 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 istəm. Yox. Niyə, səbəbi nədir? Ay, o məndən yekədir, mən deyirəm yekədir. Yekə deyil, valla. Yekə hələ başıma oynaşdı. Allah hamd olsun, yekə deyil. Onu elə istəyirdim ki, o ölanı. Qulaq asın, siz yaşda böyük deyilik. Ay, Yusuf kişi, sizdən 10 yaş, 12, 15 yaş kiçikdir. Mikrofon bağlıdır, mikrofon bağlıdır. Mikrofon bağlıdır, ekspertlər, mikrofonu bağlıdır. Yusuf kişi,
Yaşda büyüdü yoksa çekide kök görüşür? Ha, kök görünür. Ben kök ben başımı oynaştı. Dedim aparım malice gitmedim. Ben neyle malıyım? Ay Yusufçu. Ay, ay Yusufçu bu kadından danışır mı? Ha, bu da onun tayyidinde gördüm de şekilini. Eşi yok. Xoşum gelmedi, yine xoşum gelmedi de başkası. Yine gelecek, biri de var, narahat olma. Biri de var. Gelen çok olacak. Ha? Uşağı yoktu. Uşağı yoktu, yoktu. Ha, ben uşağı olmasın deyirəm. Yoktu, daha gelsin. Dəqiqədə deyəcək gedək Bakıya, uşağım qalıb orada. Ay Yusufçu, qoy gelsin. Bir bax gedən, gözdən görəndə yaxşı olur. Şəkillə, vallahi heç. Ha? Başkasın gelin. Başkasın, deyil başkasın sizi. Ay xanım, üzürlü sayın. Vallahi sizi bəyənmədi. Neyini, biz neyiniyək? İnşallah. Ha? O xanımın neçə yaşı var idi? Ən aşağısı 15 yaş ondan da, küçükdür. Hə, o xanımın kitabı bağlandı, bağladı. İndi Allah qoysa, yenə də Yusuf kişiyə kimsə baxırsa, yenə də talib çıxan olacaq. Mən elə 55 yaşım. Mən başqa mövzudan danışmaq istəyirəm. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Mən bir başqa mövzudan danışmaq istəyirəm hal-hazırda. 5-ci gün bizim studiyamıza bir Şirin dayı gəlmişdi. Hansı ki Şirin dayı buradadır. Şirin, ay Şirin. Gəl. Tural, balam sən. Sən keçə əyləş orada, sənə qurban. Əmi qurban gözlərinə. Gəl. Gəl otur. Şirin dayı Şivalanda Qresdə olur. Şivalanda Qresdə olur. Amma Qres harda yerləşir? Şivalanda. Ay sağ ol. Siz Şivalandan gəldiniz Mərdəkana. Düzdür mü? Neçə nömrəli avtobusla? 136. 236. 136. 136 nömrəli avtobusla. Gəldi Mərdəkana ticarət mərkəzindən, toptan satış pərakəndə ticarət mərkəzindən alış-veriş eləməyə. Cibində pul qapısı var idi. Pul qapısında da içində aylıq bunu ailəsinin büdcəsi var idi. 330 manat pul var idi. Və girib mağazadan ərzaq almağa, əlin atıb cibinə görüb pul qapısı yoxdur. Biz Şirin dayıya burada bir sürpriz eləyəcəyik. Amma birazdan sonra. Amma bir şeyi də nəzərinizə çatdırıram ki, bizim əməkdaşımız Zəfər bəy təxminən bir həftə bundan əvvəl təxminən küçədən bir pul qabı tapıb. Zəfər, bura gəl. Pul qabını da gətir. Ay Zəfər, bu qədər pulu nətər qaytaraq o adama? Bəlkə qalsın, kart da var içində. Bu pul qabının sahibini axtarırıq. Zəfər, götür mikrofonu, danış görüm, haradan tapmışsan, neçə gün bundan öncə tapmışsan. Nə çıxırsa da sənə qabağa çıxır, valla. Dinc oturmursan, özü əməlli başlı pul tapmışsanı. Hə, de görək. 4 gün, 5 gün belə olar təxmini. Hüseyin Cavid prospektində gedərkən, yəni tapmışam. Hüseyin Cavid prospektinin harasında təxminən? Bir bərbər salonu vardı, onun qarşısında tapmışam. Nə? Bir bərbər salonunun qabağında. Ola bilsin ki, bu kişi kaşılokudur, elə bərbərxanadan çıxan kişilərin hansınınsa, hər kimindirsə. Mən də dedim, axırıncı pul ola bilər, nəm, axırıncı bir nəyisi ola bilər də, dedim, tapaq yəsinə verək. Allah razı olsun. Bir daha bu pul qabını göstərirəm. Qeyd edirəm, pul qabının içərisində həm də kart var. Müəyyən məbləğdə içində də pul var, o kartın. 10 gün bundan öncə, 10 gün yoxsa bir həftə? Bir həftə olar təxminən. Bir həftə təxminən. Təxminən hansı iradələrdə olub? Gün orta, axşam, səhər? Axşam tapmışam mən. Axşam, saat neçə olardı təxminən? 8 olardı. Axşam 8, 7-8 iradələrində Hüseyin Cavid prospektində bir bərbər dükanının qarşısında itib. Əgər sahibi çıxırsa, gəlsin bizə, space-ə müraciət eləsin, içindəki pulun miqdarını bizə desin və alsın
kartın sahibi bilinsin ki, həqiqətən kartın sahibi odur, şəxsiyyət vəsiqəsində gəlsin bir yerdə, şəxsiyyət vəsiqəsində göstərsin və kartın pul qabısın, götürsün, getsin. Ola bilsin ki, bu da Şirin dayı kimi onun ailəsinin aylıq büdcəsidir bunun üçündə. Zəfər, təşəkkür edirəm. Doğrudan da bir dənəm səndə, cücə balamsan, cücə balam. Get, Allah sənə ömür versin, alam onu da apar. Amma pul da müqayyət olaq, xərcləmə, bilməm içində nə qədər var. Valla başqası tapsaydı, inanın ki, onu etməzdi. Bax, kart çıxardardı, pulları sındırıb tullayardı, amma nə gözəl ki, ətrafımda belə gözəl insanlar var. Mən Yaxşıya Doğru proqramının hər bir necə deyim, işçiləri ilə, operatorlardan, səs rejissorları ilə, bütün əməkdaşlardan da adını hallandırma. Hamısı çox istəyirəm, çünki hamısı halal adamlardı. Hamısı maaşa baxan, amma gözü köylü toxdu. Vay o gündən ki, insanın gözü ac yox, qəlbi kör olsun, nəfsi it olsun. Allah bizi o nəfsi it olan insanlardan uzaq eləsin. Amin! Burada bir Kamal oturub, Kamal. Kamalı biz axtarışa vermişik, tapa bilmirik. Yaxşı ki, oradakı o qonşularla mənim əlaqələrim var. Kamal telefonun qoyur koda, elə bilgirən ki, Kamal hansısa bir rayonun, nə bilim, nə idi. Kamalın qəbuluna düşmək qeyri-mümkündür. Kamal, maşallah, göyçək oğlan olmuşsan. Valla, sənin işlərin düzəlir. Şimdi görün, bəlkə səni də evləndirək. Dur, hə? İstəmirsən? Hə, yaxşı, vaxtı. Kamal bizə atası ilə bağlı müraciət edib sonuncu dəfə. Amma lap əvvəl Kamalı qonşular mənə zəng vurdular ki, İlham müəllim, burada zirzəmidə bir cavan bir uşaq qalır. Əvvəl zirzəmidə qalırdı, sonra da bir dənə bir balaca bir köşk kimi bir yerdir. Yadınızda qalırsa 9 mərtəbəli binalara su verilən vaxt var idi. O indi su gəlməmişdə qabaq motorla, saatlarla su verirdi. İndi oranın o motorları götürüblər orada. Nə istilik yox, nə işıq yox, heç bir şey yox. Qonşular düzdür, hərəsi yorğan verib, döşək verib, yastıq verib, belə-belə şeylər, amma bundan iş bitməz ki. Ona bir isti bir yuva lazımdır. Və onu bura dəvət elədik, sağ olsun bizim əməkdaşlarımız. Getdik, götürdük, gətirdik bura. Bu uşağın heç bir sənədi əlində yoxdur. Nə şəxsiyyət vəsiqəsi var, nə doğum haqqında şəhadətnaməsi var, nə hərbi bileti var. Yəni, bu boyda gənc Azərbaycanda sənədsiz yaşayır. İraq olsun, Azərbaycan vətəndaşı ola. Bax, sizə bir söz deyim. İraq. Anası da var, atası da var, qohum əqrəbası da var. Amma gəlin, açıq etiraf eləyək. Bax, bu uşağı bir İraq, bir qəzada, mən getdiyim yerdə maşın vurdu, yıxıldım, öldüm. Şəkilimi göstərəcək və yaxud da bir cübimdən, çantamdan şəxsiyyət vəsiqəmi götürəcəklər, düzdür, göstərəcək və yaxud da məni tanıyacaqlar. İndi sifətdən tanıyacaq, amma bu uşağı İraq olsun, bir şey olsa, necə tapacaqlar? Aparacaqlar yiyəsizlər yerdə, düzdür mü? Niyə? Bu uşağın günahı nə idi? Ərzə yazmışdı ayata, ayana, məni dünyaya gətir. Kamal, bala. Bəli, Kamal, sən bir dəfə mənə demişdin ki, gəl bura, gəl yanıma, gəl. Zəfər, sən də gəl bura. Zəfər, gəl, mənə bir yerdə sən veriş aparacaqsan, gəl, gəl, mütləq. Kamal sonuncu dəfə mənə demişdi ki, mən atamı görmək istəyirəm. Düz. Yenə də həmən fikrindəsən. Bəli, atamı görmək istəyirəm. Mən sənə bir dənə söz deyim. Bu yaşdan sonra neyinirsən atanı? Mən heç... Ata sahib çıxmayıb, anam sahib çıxmayıb. Amma sən niyə görmək istəyirsən atanı? Deyəm, o bir dəfə görüm də atamın üzün. Görüm, atam mənə indiyən kimi axtarmadı, eləmədi. Sən ona, bax, atanı görən kimi ona ilk sualın nə olar? Deyəcəm ki, ay ata, sən haçana kimi haradaydın, mənə niyə axtarmırdın? Yaxşı, yaxşı, başa düşdüm. Sabah bunu davam edəcəyik. Yaxşı. Zəfəri tanıyırsan da, düzdür, ay, sağ ol. Mən səni Zəfərə qoşuram.
Zəfər Sədi bu dəqiqə hal-hazırda bir ünvanı aparacaq. Sabah bu barədə geniş müzakirələrimiz olacaq. Zəfər har aparacağını bilirsən artıq. Yaxşı mı? Gedin. Allah köməyiniz olsun, işiniz avanda olsun. Biz bu uşağı götürmüşüksə, bu uşağın sona kimi axırında dayanmışıq. Arxasında dayanacaq. Mən qayıdıram şirin kişiyə. İnanın, onun yaşayış yeri görəndən sonra ürəyimin sızıltısı hələ də kəsmir. Gəlin, bir süjet var. Onu izləyək, şirin kişinin qaldığı yerdən çəkiliş olub. Onu izləyək, ondan sonra söhbətimizi eləyək. Həsənov Şirin Əsgəroğlu, 63 yaşım var, özüm ikinci qrup əlilə, ayağım şikayət. Mən bir 10 il bundan qabaq şəkərim qalxdı 600-650-yə, ayağımda bir balaca barmaqlarımda zədə var idi, balaca mismar batmışdı, qangren elədi barmaqlar, o kəsdilər. Barmaqları pəncə tərəfdən hamısını kəsdilər. Ona görə 10 ildir elə belə gəzirəm, əsanla gəzirəm yəni. Ondan sonra da insulin vururam özüm hər gün. Əvvəllər işləmişəm, indi ikinci qrupla götürmürlər işə. Valla işə götürsəydilər, indi də gedib işləyərdim. Yəni, mən işdən qorxan adam olmamışam. Səhər 7-də dururdum, gedirdim, axşam saat neçədə gəlirdim, işləyən adam olmuşum. Yoldaşımdır, iki dənə uşaqdır, bu ikinci ailəmdir. 9 yaşı böyük uşağım var, 5 yaşı balacanım. Birinci ailələ uşaqlarla ayda ildə bir dəfə görüşürük onlarla da. Qızım mənə çox istəyir, oğlum da gəlir, gedir. Qızım ailəlidir, balaca nəvələr də var. Qaynatamla bir balaca söz düşmüşdü. Oturmuşduq qəşəngdə, yiyirdik, içirdik, gülüb danışırdıq evdə, günəşdədə yaşayırdıq köhnün. Gəldi ki, qızımı yığışdırıb aparam, mən də özünü götürdü, çıxdı. Çox elədim, dazı, valla, alınmadı nəsələ. Bizim o Obrisi uşaqlar gələndə yoldaşım onlarla mehribançılıq eləyir, danışır, belə. Hər şey yaxşıdır. İkinci yoldaşınızla necə tanış oldunuz, necə gəldiniz? Mən burada Şubalanda bir nəfər var idi, o tanış elədi bizi. Dedi, o da yoldaşından ayrılıb, yoldaşı gedib Rusiyaya. Onunla elə o vaxtdan Bucə bir 15 ildir, 16 ildir birləşmişik, elə yaşayırıq da. Burada kirayədə yaşayıram. Pensiya baxan adamam. Belə oldu ki, bu ayın 12-si pensiya aldı. Qresdən aldım, Mərdəkana gedən yolda avtobusla 136-la getdim. Stansiyada düşdüm ki, orada dükkanlara girim, nəsə. Gördüm cibimdə. Bilmədim, avtobusda düşdü ya... Stansiyada, Mərdəkanda düşdü. Heç nədə bu ev pulu verilir ay bay. Onu da verməsən olmaz. 330 manat mənim aylıq pensiyam. İlham müəllimdən də bir dənə ona görə gəldim, xahiş elədim zaten ki, valla kim tapsa o pulu insafı olsun, qaytarsın, mən bu vəziyyətdə yəni ev pulu da verilməlidir bunun da. 330 manat olsa, uca bilsinlər ki, mənim kaşlokumdur, qara kaşlokdur. 331 də olsa, uca bilsinlər ki, mənim dövrüm. 329 da olsa. 330 olsa, bilsinlər ki, mənim. 330, 6 dənə 50-lik, 3 dənə də 10 manatdıq. Altı 50-lik.
işlere de 10 manatlıq. Bir insanın, bir ailənin bir aylı büdcəsi, yeməyi, içməyi, işığı, qazı, üstəlik də 250 manat kirayə pulu. Vay, vay, vay. Çox dəhşətdir. Bildim, ay şirin kişi, siz işi sevən, ailə canlı, işinə məsuliyyətli yanaşı müxtəlif işlərdə, orada, burada qazanıb ailəsin zülümlə, əzabla, əziyyətlə saxlayan bir insan olmuşsunuz. Şirin kişi, mikrofonu götürün, zəhmət olmasa. Siz ilk dəfə nə vaxt ailə qurmuşdunuz? Mikrofonu yaxın tutun. Yaxın tutun mikrofonu. İlk dəfə mən 85-ci ildə. 85-ci ildə ailə qurmuşdunuz. Sevib ailə qurmuşdunuz? Bəli. Bəli. Harada gördün o xanımı? O vaxt biz şəhərdə yaşayanda bizim həyətdə qalır. Kirayədə. Aha, kirayədə qalırdılar. Bəli. Neçə evladınız oldu ondan? İki evladınız bir oldu. Bir kız, bir oğlan. Yaxşı, əgər sevib ailə qurmuşdunuzsa, sizin ayağınız belə olandan sonra ayrıldı da xanım sizdən? Yox, Ondan qabaq? Ondan qabaq. Ondan qabaq. Ayrılmağın səbəbi nə idi? Əgər sevib ailə qurmuşdunuzsa, yəqin ki, o da sizi sevmişdi. Onun bir qardaşı türmədən gəldi. Həbsxanadan gəldi. Nəsə... Atası dedi, buna köməkli eləmək lazımdır ulan. Mən də indi necə bacardım, elədim, bacarmadım, eləmədim. Aha, ümumiyyətlə, şirin kişi, bax, iki evladınız var idi. Və öz sevdiyiniz xanımla ailə qurmuşdunuz. Bəli. Öz xoşbəxt idinizmi? Demək olar ki, bəli. Xoşbəxt idiniz. Günləriniz necə keçirdi? Pis keçmirdi. Heç vaxt. Savaşmamışam. Razı idiniz da. Bəli. Yəni, gedirdiniz, qazanırdınız, gətirirdiniz. Evinizdə qazan qaynayırdı. Bəli. Otururdunuz ailəlikcə süfrə başında. Bəli. Yeyirdiniz və şükür eləyirdiniz gününüzə. Bəli. Bəs dağılmağın səbəbi nə oldu ailənin? Sözün düzü onun atası oldu da. Atası. Yaşlı kişi idi. Bir gün gəldi, oturmuşduq evdə ki, qızımı götürüb aparacaq. Niyə? Axı, bunun səbəbi olmasa... O... Səbəbsiz heç olmur axı, şirin kişi. Gəl, açıq danışaq da. Səbəb o oldu ki... Hansı ata istəyər qızının yuvası dağılsın durduğu yerdə? O evi də mən kirayə vermişdim onlara. Hə. O vaxtı. O vaxtı. Qalırdılar. Dedi, o türmədəki oğlum gəlsin, qalsın orada. Hə. Mən də... Siz də ona razı olmadınız. Olmadım. Ona görə də ailə qalır. Kişi də əsəbləşdi. Bir gün gəldi ki, aparıram qızımı, dedim, götür, apardım. Uşaqlardan bir yerdə. Bəli. Uşaqlarını bir yerdə apardı. Yoldaşınız da qoşuldu, getdi. Qoşuldu, getdi. Elə mən ona görə... Bəs sujetdə dediniz ki, çox cəhd elədim ailəmi bərpa eləməyə. Yox, istədim. Sifdə bir-iki dəfə getdim. Mikrofonu yaxın tutdum. Zəng elədim. Nəsə, o da atasını tutdu. Zəng elədiniz. Amma buna cəhd etsin. Anası həmişə mənə tərəf olub. Bir-iki dəfə zəng vurmaq, ailəni xilas etmək sayılmır. Yox, özüm də getdim, iş yerinə getdim, gəldim. Nə dedin? Dedim, bəşə, indi qayıt gəldi, burada bir problem olmayıb, bir şey olmayıb. O nə dedi? Dedi, yox, gəlmə. Dedi. Atam, deməli, düz bilir ki... Atam düz bilir. 85 yaşı var, o bilir dənin. Bəs iki evlad? O iki evladı fikirləşmədi, nə onun atası, nə o qadın özü. Başqa səbəb var, Şirin kişi. Ata demişdi ki, mən baxıcıyam da buna. Mənə elə gəlir ki, burada başqa bir şey var. Mən yaxşı yerdə işləyirdim, yaxşı da pul. Ata dedi, mən baxacam. Onu deməkdir, deməli, qızın atası gəlir, xalqın dünyaya ailəsini dağıdır və qızın uşaqları atasız qoyur, götürür qızı ilə uşaqları aparır ki, deyir, mən baxacam. Əgər baxırdınsa, niyə ərə verirdin qızını? Amma sizə bir söz deyim. Heç zaman aqsaqqallar haqlı olur demək olmaz. Valla, həmişə demək olmaz. Analar, cənnət analarının
Onların ayağının altındadır. Belə bir mövqe yoxdur. Aqsaqqallar da bəzən, bəzi görürük ki 65-70 yaşında aqsaqqal deyir, ağ saçlı demək lazımdır. Aqsaqqal yox. Ağ saçlı adamlar heç də düz düşünmürlər. Bəli, razıyam. Bəli. Bəli. Yox, şirin yəni, əgər bir oğlunun, var. Əgər oğlunu orada kirayə verməsə, oğlum orada qalsın və bu kirayəni verməyək, mənim oğlum gəlsin, yəni həbsxanada yaşayan bir oğlum gəlsin də orada qalsın, buna görə mən qızımı boşamam, mən də buna inanmıram. Bəli, mən də inanmıram. Bunun başqa bir səbəbi var. Sən sanki bu öncədən bir hesablanmış, planlaşdırılmış və bir bəhanə olaraq ki, nəyi bəhanə eləyə aylardan budur. Əslində o bəhanə Şirin kişiyə də sərf eləyib. Çünki sakit şəkildə qarşılayıb olanları. Amma 15 il öncə olan bir məsələni əlbəttə ki, o aqressiya ilə qarşılaya bilməz. Mən də 15 il öncə olub. Yəni, həmin vaxtdakı gedən prosesləri yox, danışanda da... Mən də sizlə müəyyən mənada razıyam ki, yəni bir neçə dəfə zəng vurmaqla ailəni xilas eləmək sayılmır. Ailəni xilas eləmək üçün ata getməlidir, gecə gündüz balalarının qapısında yatmalıdır ki, mənim balalarımı ver. Bəlkə edib, yəni indi bilmirik axı, danışmır da həm də. İlham müəllim, məndə bir söz deyim. Buyurun, buyurun. Bu yoldaşın elə problemləri olub ki, o həyəcandan və özün də emosional hərəkətlərindən ki, 500-600 şəkərə qalxıbdır. Yəni, bunda daxili problemlər olubdur. O zamanlar o problemləri də bunun qaynatası hiss eləyib. Uşağı ilə də söhbət eləyib. Yoxsa adi bir şey, bu evi vermədim, götdə apardı. Şirin kişi, o vaxtlar xəstə idi. Yox, axı Şirin kişi deyir ki, mən yaxşı imkanım var idi, yaxşı yerdə işləyirdim. Bəlkə ona görə nəsə Şirin kişinin özün problemi olub. Yaxşı, sizin yaxşı imkanınız var idisə, bir kirayə evə görə ailə dağıtmağa dəyərdimi? Axı, sizin övladlarınız da var idi. Özünüzə deyirsiniz, sizin üçün o ev nə boyda bir şeydi? Hərbi zavodda işləyirdim, naçalnik axıran işləyirdim. Rokur, naçalnik. İndi bu dəqiqə hal-hazırda uşaqlarımızdan xəbəriniz var? Başa düşdü. Bəli. Hal-hazırda uşaqlardan xəbəriniz var? Gəlirlər, gedirlər. Neçə yaşları var? Gəlib gedirlər. Hərdən bir oğlu da xəbər tutur. 35-36 yaş qızım var. Qızı nəvələri gəlib gedir. 32-33 yaşında oğlu var, nəvələrim də var. Gəlirlər, gedirlər. Bu yoldaşım da yaxşı qarşılayır onları. Halal olsun, halal olsun. Bu yoldaşı biz də gedirik onlara. Doğrudan, nə yaxşı. Qulaq az. İkinci dəfə neçə müddətdən sonra ailə qurdunuz? İkinci dəfə neçə müddət, məsələn, ayrılandan neçə müddət sonra ailə qurdunuz? Ayrılandan haradasa, saat deyim də, deməli, ayrılandan bir 2-3 il sonra. 2-3 il sonra. Maşallah, siz Yusuf kişi kimi sizə boş dayanmamısınız? Yox, mən cavan idim, yəni paltarımı... Şirin kişi, ay Şirin kişi. Bu 2-3 il ərzində mikrofonu bir əlində saxla, zəhmət olmaz. Bir əli ilə tut, o bir əli ilə danış. Bu 2-3 il ərzində cəhdlərini davam elədimi? Evladlarını görməyə çalışdınmı? Yox, evladları həmişə gedib görürdüm. Yoldaşımla danışmırdım. Bəs evladlarınızı gedib görən zaman yoldaşınız heç nə demirdi sizə? Bir söz demirdi? Yox, qızım gilə ayrı olurlar. Hə. O, oğlumla yox, yoldaşım. Yox, siz ayrılanda qızın ailəliydi. Bəli, bəli. Aa, siz ayrılanda qızınız ailəliydi. Yox, qızım ailəli deyirdi. Qızım sonra ailə qurdu. Ailə qurdu, hə. Aha. Toyda da iştirak eləmişəm. Aa, iştirak eləmək başqa şeydir. Evlad toyunda at olmaq başqa şeydir. Gəlin, reklamlara ayrılaq. Reklamlardan sonra davam edəcəyik. Yusuf kişi, mikrofonu götür. Bir xanım da zəng vurur. Allah haqqı, o birisi bayaqçı xanım var idi, ha. Peyman qoymayacaq çoxsa mən işlərəm. Nədir? Peyman qoymayacaq. Ha, Peyman özü üçün deyir. Bu 9 ildə 2 dəfə iş görmüsən, nə imkan verəcəm ki? Ay, sizə bir söz deyir. Sizi evləndirin, buradan yola salacaq Peyman bəyi. Peymanın evlənməyə qarşı allergiyası var. Ona görə də Mosunu qoymadı, Mosu çıxdı, getdi. Valla, indi də keçib Yusuf kişiyə. Peyman bəyə gərək sabah bir çağırmayaq. Ta ki, sizi burada baş göz eləyincə. Neyiniyək ta? Əlazımız budur da. Məcburuq da. İlham bəlim, 70 yaşı var. Bundan sonra evlənməyi neyiniyir?
size bir söz diyeyim. Allah size Peyman Bey, Peyman Bey, Allah sana 70 yaş kısmet eləsin. Amin. Onda diyeceğim. Onda bilsin ki balaları yerdə elə. İnşallah oğlunu evləndir, qızını gəlin köçür. Onda quqquluğu kimi qaladı, gəl otur burada, deyinən ay İlham məni evləndir. Siz bu onda da ben 120 yaşım olacaq. Deyəcəm nə deyirsən ay Peyman? Ay. Deyəcəm get get. Qazdığı quyuya özün düşdün. Cəmaatı qoymurdun evlənməyə. Sənə bir söz deyim. Sizə bir söz deyim. İndi müasir zamana da bu görüntülər saxlanacaq, arxivdə qal. Vaxt olacaq, mən də olmayacam bu dünyada. Amma Space kanalının arxivində bu qalacaq. Bax onda görərsən. Mən heç səndən gözləməzdim. Heç ayıb olsun sizə. Vallahi, heç səndən gözləməzdim Yusuf kişi. O sözü mən demərəm. Mən də gözləməzdim. Sən niyə bu cavanlara ailə qurmağa? Cavan gəlin qoymuşsan. 9 ildə ay qardaş qurban sizə boş dayanmayıb axı. 3 ildə bir ailə qurub. Əşi sizə nə var kişi xeyağı dövüşdürür. Bu kişi bir dəqiqə boş dayanmaqdır. Niyyətində deyil, qardaş. Yaxşı edir və boş dayansın sonra gəlir. Qardaş, cavanlar beləçini eləmirlər. Bu çox maraqlıdır. Düz edir. Sən ilişirsən, sən söz olur. Sən dedincə. Sən mənə ilişirsən. Yo, mən sizə ilişmirəm, sadəcə olur. Yox, niyə ilişməliyəm axı? Bəlkə öyrən ilişirsən da? Sadəcə olaraq mən deyirəm ki, Yusuf kişi, sən Allah başlıq, arvadın arzusu, niyyətin həyata keçir. Deyir ki, belə bir deyim var. Deyirsən, durum çıxım gedir. Allah eləməsin, əstəğfurullah. Yox, bax, sən düz eləmirsən. Əstəğfurullah, niyə ki? Sən mənə ilişirsən. Yox, Allah eləməsin, mən sizə ilişmirəm. Sadəcə olaraq deyirəm ki. Deyir, sizə bir söz deyim. Bir qocaya gül, bir ölümə gül. Bir də vallaha bilmirəm deyilə nəyə gül. Çünki niyə görə ki, Allah o qocalığa hamımızın başına gətirsin. Ölüm də ki, hamının növbədə dayanmışıq. Allah vaxtında qismət eləsin. Xəstəyə gülmək olmaz, şikəstə gülmək olmaz, məzluma gülmək olmaz, zəlilə gülmək olmaz. Amma gəlin açıq etiraf eləyək, Yusuf kişinin bu vaxtında bir damın altında tək qalmağı onu ancaq qalanlar bilər. Amma baxın, Yusuf dayı gördünüz nə dedi? Yusuf dayı görün nə dedi amma. Dedi ki, mən kəş ki, mənim həyat yoldaşım rəhm ölərdi, mən qalardım. Görün nə deyir? Bəli, mən ölərdim, o qalardı. Bax, sizə bir söz deyim də, Şirin kişinin bir ayağı topuqdan kəsilib, düzdür, pəncədən kəsilib. O kəsiyi ancaq ayağı və əli kəsilənlər o acını hiss eləyə bilər. Çünki niyə görə ki, o acını onlar yaşayıblar. Qolu kəsiyin dərdin, qolu kəsiyi bilir. Ona görə də mən bilirəm, Peyman bəyin də həyatım bilirəm. Amma hələ cavandır, hələ enerjilidir. Hələ Peyman bəy duza gedir. Şirin kişi, sən Allah bir şey bilmək istəyirəm. Onun ürəyini al. Sənə qurban. Neyinirsən bu arvadı? Həpə mənə qulaq yoldaşı yeməyimi... Əcəyini arvadı tuza qoyacaq. Qulaq yoldaşı neynirsən? Söhbət edin. Beynəlxalq vəziyyətdən danışacaq. Dəxli var. Nə qədər pul arım ki, baxıcı da tutam. Maşallah sənin pulun bilirsən nə qədərdir. Ona görə uşaqlar bilirlər. Görsən. Görsən bu onları qızışdırır. Həpə deyirin bu işi qızışdırır. Mən uşaqları utanıram. Yəqin bunu ələ alıblar. Bunu ələ alıblar. Allah şahiddir, heç birini tanımıram. Yazdı. O məlumat verən Naxçıvanlılar məlumat verirsən. Məni heç kim, valla sizin rayonda, sizin kətdə mən bir dənə tanınmış sima tanıyırdım, tanımış insan tanıyırdım, Burcu İbrahimov. Allah ona qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Allah onun ailəsini qorusun, övladlarını qorusun. Çox hörmətli kişiydi. Zəhmət olmasa, keçin əyləşin yerinizdə. Mənə çox maraqlısı İlham müəllim. Gəlmək istəyə var, imkan verir. Niyə də, hansı məqsədlə evlənməlisən də qardaş? Mən sizə bir söz deyim, qulaq asaya, evlənmək məqsəd olar. Valla, başqa niyyətim var sənə. Qulaq asaya, söz deyirəm. Sən o qədər başa olsun, sunudur ki. Məqsədim bu. Mən sizə efir etiqasına görə cavab verməm. Verişdən sonra mən sizə başa salaram, niyə görə evlənmək istəyir. Yaxşı? Yaxşı. O cavandır, kim verməyin ona. O cavandır. Qurban olum, xaiş edirəm. Əstəğfurullah, mən sizə qurban. Can, sənə qurban olaram. Mən narahat olurum. Narahat olurum. Onlar da eşidir, fit verirlər hala. Yox. Deyirlər, görsən,
istəyirlər bax orada. Ya, ya, heç mən bilirəm də, danışanda bilirəm də. Yusuf ki, bu mənim subyektiv fikrimdir. O sizin fikrinizdir. Biz də sizə hörmətlə yanaşırıq. Amma mən burdan deyirəm ki, Yusuf kişinin tutduğu yol düz yoldur. Ümumiyyətlə, Yusuf kişinin gəlin, dedi, nə lazımdır dedi. Hansı ata, bəxtəvər ata, evladdan yarayan ata, kürəkəndən yarayan ata, nəvədən nəticədən yarayan bir baba gəlib oturar özünə qulaq yoldaşı axtarar. Hay, yalan deyirəm, deyirəm, yalan danışır. Mən nəvələrim ilə oynayam, burdan ağa arıram. Bəli, bəli. Mənim yanımda gəlinim olaydı, yeməyimi pişirədilər, paltarımı yiyədilər. Mən ömür boyu evlənmədi səhməzdim. Neyiniyim, tək qalmışam, bayquşam, bayquş. Neyiniyim, xoşuva gəlir belə. Ya, Allah eləməsin. Bak kardeş, ben neyim? Olanı deyirəm da ama. Allah taliblərə gəlin deyin da. Siz talibləri də axı qəbul eləmək istəyirsiniz. Ürəyincə olmalı da. Eybi yoxdur. Oturacağım burada. Ürəyincə olmasa bunu evləndirməyəcəm. Ürəyincə olacaq. Bir nəfər də gəlmək istəyir. Xahiş edirəm. Peyman bəy, mikrofonunuz bağlıdır. O xanım deyir ki, mən artıq şəkilimi göndərməyəcəm. Artıq bizim izləyicilər, İnanın ki, hər biri özü bir psixoloqdur. Bizim izləyicilər bu günləri hansı aparıcının, hansı ekspertin, necə oynayayım, necə ki, rol oynamaqların, onlar bizdən çox gözəl bilirlər. Və gələn bizim müraciət edən insanların artıq xarakterini onlar tuturlar. İndi bax, o xanım mənim qulağıma dedilər ki, o xanım deyir ki, mən şəkilimi göndərməyəcəm, özüm gələcəm. Özü gələcək, bax, burada keçəcəksiniz arxada, baxacaqsınız, qəbul edəcəksiniz, onu dəvət edəcək, qəbul edəməyəcəksiniz, dəvət edəməyəcək. Sənin ürəyin yatan olacaq, narahat olma. Sağ ol, sağ ol. Çünki ürəyin... İlham məlim, İlham məlim. Bir dəqiqə. Bir dəqiqə. Qəlbi gözəl olsun, sifətdən gözəl olmaya da bilər. Bəli, mən də deyirəm da. Danışdır, söhbət elə. Gəldi məni yarı yolda qoydu, qaçdı. Gəldi bura, dedi, hə, ay, haraydad, bastı, bağladı. Mən o bir danışdırmayayım, görmə o fikri nədir. Yox, biz sizi 30 liracıq, danışdıracıq. Bir çay içəcək, aparacam sizi, sizi qulaq asaq. Sizi aparacam qəşək bir restorana, ya kafeyə. Oturacaqsa çay edəcəksiniz. Şöyle, mən də kənarda olacam. Ondan sonra, elə ki, siz hə dediniz, İnşallah o cürdə olacaq. Bax, siz deyin burdan, nə formada istəyirsiniz, neçə yaş olsun? Məndən ucu olmasın, mən boydu olsun. Deyən, bir ayağa dur, gəl bura görüm. Gəl bura görüm. Mən boyum 1.78-dir. Yox, məndə azdır. Qulaq asla deyən, sizdə 1.63. Xanım sizdən... Xanım... Heç olsa 3 aşağı olsun da. 2 sandı belə... Bərabər olsa da olar. Belə də olur. Ay, sağ ol, bu belə. Belə olsa, hə. Hə, 1.55, ay, sağ ol. 1.60, 1.55. 70 də kilosu olsun. Hə, qoy 70 olsun. Hə, nə olacaq? Valla, çox kök olmasın. Kök olmasın. Kökdən gözüm qorxur. Yaxşı, birdən lafı arıq oldu. Mən nə qədər yalvardım. Olsun, arıq olsun. Nə qədər arıq olur olsun, amma kök olmasın. Kişinin gözü qorxur kökdən. Mən gözümü qorxudum. Hə. Bazıları da bilir, qardaşları da bilir. Şimdi nə zülüm mən səhdim onun yolunda. Çox yeydi. Yox, yemirdi. Oturduğu yerdə şişirdi, kökəlirdi. Sən Allah. Valla. Onun orqanizmi yeydi. Bazılar da köküdür. Onlar hərəkət edirlər. Hələ kökəlmirdilər. Onlar hərəkətdədirlər. Amma bu oturaqdır. Oturaq da kökəlirdi. Yusuf kişinin... Yeməsə də oturur. Yusuf kişinin 70 yaşı var. Bax, görürsün, maşallah. Maşallah. Min cavana dəyişməz, bax buna. İnşallah, o xanım gəlsə, bax, üzündən nur tökülür. Bəlkə də elə Yusuf kişidir, inşallah. Xanım da nə yaşın demir, nə çəksin demir. Deyir, sabah gələcəm, gözlə görən göyçək olur. Çünki doğrudan da gözlə görəndə daha şəkildə bir də görsən kök düşür, olur. Sabah gələcəm, 5 gün gəlməyəcəm. Sabah gəl, ay xanıma, sabah gələcəm, 5 gün gəlməyəcək. Həkimə gedəcəyəm. Pardı, göndərərdik. Keç otur. Hələ o həkimdən, hə. Bildi. Mən sizə bildim ona nə həkimi lazımdır. Əcəb eləyir, yaxşı eləyir, düz eləyirsən. Düz eləyirsən. İndi mən sizə Seyid xanımdan danışım. Kimdən danışım? Seyid xanımdan. Seyid xanım. Mən belə şeylərdə biraz həssasam. Qəmgin oluram.
mən inanmırdım ki, bu hadisə baş verə bilər. Mən sonuncu dəfə dedim ki, Seyid xanım, mən sənin arxandayım. Mən sənə inanıram, güvənirəm. Anan sənə inanmayanda belə mən sənə dedim ki, sənə inanacağım və inanıram, axıra qədər də inanacağım. Sən nə vaxtsa normal bir qadın kimi, normal bir ana kimi, evinin xanımı kimi evinə dönəcəksən, balanın yanına dönəcəksən, balanın gözünü yolda qoymayacaqsan, balanın yanında olacaqsan, balanı bağrına basacaqsan, balanı özün böyüdəcəksən. Çoxları buna inanmırdı. Çoxları hətta mənə deyirdilər ki, o narkotik atan deyil. O bu yoldan dönməyəcək. Amma bax bu vəziyyətdə yaşayan bir xanım. Baxın. Bax görün bunu biz hardan tapıblar bizim əməkdaşlarımız. Zibillikdən. Heç kəs inanmırdı ki, bax bu vəziyyətdə olan xanım təzədən, yenidən Azərbaycan xanımı olacaq. Uşağı məktəbə yola salıb, uşağı məktəbdən gətirəcək. Qarşılayacaq, xoriyəyi pişirəcək, xəstələnəndə yanında olacaq. Uşaq ana nəfəsin. Amma mən inanırdım. İnanaraq da iki ay gözlədik. Biz onunla danışıqlar apardıq, söhbətlər elədik. Anası əlin buraxdı. Anasın buraxdı əlin, atdı, amma biz onun əlin buraxmadıq, atmadıq. Onunla daimi təmasda olduq. Əlaqəmizi kəsmədi. Və sonuncu dəfə gəldi bizə Seyid xanım müraciət elədi ki, xahiş edirəm, mənə şərait yaradın. Mənə malicə olunum. Təbii ki, narkoloji dispanser dövlət müəssisəsidir. Orada sənədləri qaydasında olmayanda qəbul eləmirlər. Heç bir xəstəni, əgər təbii haldır ki, o vəziyyətdə yaşayan insanın şəxsiyyət vəsiqəsi harada olur, harada düşür, harada itir, heç vecinə də deyil, qulağına da deyil. Bunlardan biri də Seyid xanım idi. Seyid xanımın da şəxsiyyət vəsiqəsi yox idi. Seyid xanım şəxsiyyət vəsiqəsini aylar öncə Seymur müəllimin, mən Seymur müəllimi tanımıram, amma o Seymur müəllimi o qədər minnətdaram, o qədər təşəkkür edirəm burdan ki, Seyid xanımı dəfələrlə o insan tapıb, aparıb onu asar xidmətə, şəxsiyyət vəsiqəsini alsın, öz uşağın sənədi yox, o birisinin sənədi yox, o alsın eləmək istəyib, amma alınmayıb. Seyid xanım həməşə Seymurun əlini bıraxıb qaçıb, Seymuru yarı yolda qoyub. Bu dəfə də Seyid xanım bizə söz verdi ki, gedin paltarlarımı götürün, məni üçün əməkdar təşkil edin, maşın təşkil edin, mən gedim şəxsiyyət vəsiqəmi alım. Bəli, balası ilə, anası ilə, qızı ilə qalmağa bir yer istədi. Biz də təşkil elədik. Onlar gecə ana, bala və nənə bir yerdə, üçü bir yerdə qaldılar. Aylardır, illərdir bir yerdə qalmayan insanlar. Üç il bundan qabaq sonuncu dəfə bir yerdə yatıblar. Amma biz şərait yaratdıq. Onlar üçü bir yerdə qaldılar. Səhər-səhər maşın təşkil elədi və səhər-səhər onun balasının gözlərindən İşıq saçırdı ki, mən anamı qucaqladım, yatdım. Bizim əməkdaşımız Cəmin, sağ olsun, təşəkkür edirəm. Onunla bir yerdə getdi Sabirabad rayonuna ki, şəxsiyyət vəsiqəsini almağa təhvil götürsün. Şəxsiyyət vəsiqəsini götürən zaman nə baş verdi Cəmin? Gəl bura, zəhmət olmasa. Getdiniz asan xidmətə. Şəxsiyyət vəsiqəsini götürən an nələr baş verdi? İndi onu danış. Deməli, asan xidmətə getdikdən sonra şəxsiyyət vəsiqəsini almaq üçün sıra götürdük. Yaxınlaşdıq oranın əməkdaşına şəxsiyyət vəsiqəsini almaq üçün. Sonra biraz bizi gözlətdilər. Birinci başa düşmədik ki, nə baş verir. Sonra polis əməkdaşları yaxınlaşdı. Birinci həmən qurumun müxafizə otağına
aparıldıq. Bəli, dəvət elədilər bizi. Dedilər ki, bizə yaxınlaşın, bir məsələ var. Bizə yaxınlaşdıq, hələ də söhbətdən xəbərimiz yox idi. Bəli. Yalnız bizə də deyilmirdi ki, yəni nə qədər soruşduq ki, bəs nədir məsələ? Nə baş verib? Heç bir məlumat verilmirdi. Sonra bir polis əməkdaşı gəldi maşınları ilə birlikdə. Seyid xanımı götürdülər. Dedilər ki, bizimlə şöbəyə kimi. Bəli. Sabirabad rayon polis şöbəsinə getdi. Onu mindirdilər maşına. Bəs mən də dedim ki, bəs mən də gəlim sizlə. Bizim maşında arxadadır. Arxası, məni dedilər, yox, siz öz maşınızdan gəlin. Biz Seyid xanımı aparmağa gəlmişik. Seyid xanımı apardılar. Mən də öz sürücümüzə... Yəni, Seyid xanımı tək qoymadın orada da. Bəli. Cəmil, təşəkkür edirəm. Var olasan. Çox sağ ol. Bax, budur. Yaxşıya doğru proqramının əməkdaşları. Bax, burada məni ən incidən yer. Məqam oldu. O gün Leyla məni bir məqamda incitmişdi. Cəmil, təşəkkür edirəm səni. Bundan sonrası mən danışaram. Təşəkkür edirəm. Çox sağ ol. Minnətdaram. Leyla xanım, nənə. Öz sevda, Seyid xanımın öz evladı belə Seyid xanıma etibar eləmədi. Getsin paltarların ana bala. Amma biz etibar elədik ki, gələcək. Biz inandıq. Amma ana öz balasına etibar eləmədi ki, yəni balası bu yoldadır. Gedər, nə bilim, qız uşağıdır. Nəsə inanmadı. Amma saatlarla bizim Cəmil, bizim canımız, ciyərimiz, Arzu dayımız, bizim sürücümüz, Space-in sürücüsü saatlarla oturdu, gözlədi, Space-də polis bölməsinin qabağında gözlədik. Görək nə məsələdir, nə baş verir. Biz onun anasına bir də zəng vurduq ki, dedim, mən kənddən, Sabirabadın kəndindən Sabirabada gələ bilmərəm. Nəylə gəlim? Dedilər ki, sənin balan polis idarəsindədir. Gəl, araşdırda anasa, biz yadıq. Nə olsun, televiziyada işləyirik. Biz yadıq. O gün mən bir söz demişdim. Narkoman narkotika yox demir. Onun ətrafı narkotika yox deməlidir. Mübarizəni onun ətrafı aparmalıdır. Hal-hazırda qeyd edeyim ki, Seyid xanım narkoloji dispanserdədir. Ora yerləşdirilib. Malicə alınır və çox ümidəm ki, tez zamanda Seyid xanımı elə burada, bu studiyada görüşəcəyik onu ilə. Fərqi yoxdur, bura olsun, ora olsun, har olsun, ola bilsin dispanserdə, başqa bir məkanda, haradasa görüşəcəyik. Amma bilirik ki, hal-hazırda etibarlar etibarlı əllərdədir və onu cəmiyyətə yararlı bir insan kimi qaytaracaq. İnşallah bu bizim arzumuzdur. Bax, bayaq mən dediyim Cəmilin hərəkəti, bizim Space-in sürücüsü, Arzu kişinin hərəkəti, bayaq dedim Zəfərin tapdığı pul qabı, bu sahibini axtarmağı, bu yaxşıya doğru proqramının komandasının deməli xeyirxah əməllərə sahib olması deməkdir. Məndən mini olsun. Cavan uşaqlar da olar. Məsələn, görürsünüz. Çox maaş alırıq, amma az büdcə ilə də olsa biz yaşayırıq, başqasının puluna göz dikmir. Və bu günləri də, bax, bugün buranı istəyirsiniz, nə qədər tamaşası deyirsiniz, doldurum. Gətirim, 30 durum. Hamı bilir ki, necə gəlir cəmaat. Gətirim, doldurum. Bizə sadəlik gözəllikdir. Bizə xeyirxahlıq lazımdır. Biz özümüzü millətə göstərmirik. Sadəcə biz əməllərimizi göstəririk. Hər şeyi də qısa bir şəkildə eləyirik, ged Allah. Balığı bıraq, dəryaya balıq bilməsə xalik bilər. Cahangir buradadır. Niyə gəlib, deyəcəm. Tural buradadır. Doğrudan mı Tural evladlığa götürülmüş bir evladdır? Yoxsa Tural Bəsli xanımın doğumu evladıdır? Bunu sabah deyəcəm sizə. Və... Buradan üzümü tuturam, Yusif kişinin, Şirin kişinin pul qapsın tapan insana. Onun içərisində məbləğ 330 manatdır.
330 manat şirin kişinin ailəsinin büdcəsidir. Yeməyidir, içməyidir, işıq pulusudur, qaz pulusudur və onun 250 manat da kirayəsi. Bir ailə gözün o pula dikib. Bayaq onun o ayağındakı vəziyyəti gördünüz. Sən o pulu yiyə bilməzsən. Çünki sabah o pulu yedin, yiyərsən. Amma sabah şirin kişidən betər bir günə düşərsən. Odur ki, o pulu şirin kişi 5-ci gün verilişdə olanda studiyamıza verilişdən sonra bir zəng gəldi. Biz o insandan çox xahiş elədik ki, adını çəkək. Amma o insan dedi ki, yox, mənim adımı çəkməyin. Bizə 100 manat pul göndərdi. Ola bilər ki, şirin kişinin pul qapısı geç tapılar. Ən azından bir müddət bu pulu ailəsinin idarə etsin. Mən bu cür insanların qarşısında baş ayıram. Təəssüf olsun ki, bu insanın adını çəkə bilmirik. Amma verilişimizdən sonra 100 manat təqdim olunacaq. Əgər şirin kişinin pul qapısı tapılmasa, onun qalır 230 manatı. 230 manatı mən İlham Mirzəyev öz məvacibimdən. Mən çox istəyərəm ki, tapılsın. Onun içərisindəki məbləb böyük deyil. Sadəcə bir insanın da mən istəyirəm ki, bu xeyriyyəçiliyi necə deyim, təhrik edirəm insanlara ki, yəni bu tapdınsa sənin deyil, qaytar. Valla, ağla, gəl gətir, evi yoxdur, qoy, pul qabını ver, nə olar, tapmışdır da. Həmən pul qabını ver, o 300 manatı verim sənə. Onsuz da şirin kişinin 100 manat göndərilib, qalıb 230 manatı. Valla, filla, onu mən öz space-dən aldığım halal maaşımdan, kartımdan çıxıb 230 manatı verəcəm şirin kişiyə. Biz sabah bu barədə danışacağıq, amma indi isə verilişimiz sona çatır. Sabah diqqətiniz bizdə olsun, vaxtımız dəyişib 14.45-də, yəni 3-ə 15 dəqiqə qalmış space-də yaxşıya doğru proqramını izləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.